Başladık şahla. Demek JavaScript'də birinci başlayanda sizlə primitiv type'lar haqqında danışdıq. Primitivlər number, begin, boolean, string, symbol, null, undefined. Bundan sonra da bizdə reference types var. Reference types'dan obyekti, array'i, funksiyanı bunu da keçmişik. Map, set, başqa obyektlər də var. Hamısı obyektin bir növləridir sadəcə olaraq. Ona görə minimum. İndi gəlin primitive type ilə reference type'ın arasındakı fərqə baxaq. Gəlin elə başlayaq array'dan. Array yaratmışdıq. Array'lər reference type'dir. Obyektlər də onun kimi, funksiyalar da onun kimi. Demək, browser haradadır? Buradaymış. Mən əgər bir array yaratsam burada, buna deyək people. Demək bu people'dur. İndi mən bu array'in bir kopyasını çəkmək istəyirəm. Misal üçün bir dənə də dəyişən yaradaq. Bunun da adı olsun copy of people. Bunu da bərabər edək people'a. Daha sonra isə copy of people'da prosto bir dənə də əlavə adam əlavə eləmək istəyirəm. Adam deyil, adamlar mən verəmişik. Bu oldu 5. Deməli, kopyaladım bu people'u və bu kopya olana bir dənə əlavə elədim. Buna əlavə eləməmişəm. İndi biz burada copy of people'a baxsaq, copy of people'a. Burada nə var bizdə? 1, 2, 3, 4, 5. Çünki 4-dən oradan götürdük, üstünə də birini əlavə elədim. Amma məsələ buradadır ki, bizdə people da dəyişir ona görə. Bu nəyə görə baş verir? Eyni şey primitive type-larda baş verir. Primitive type-da, misal üçün, yazsam bura const name bərabərdir filan kəs. Sonra burada const copy of name bərabər başqa kəs. Beləsəm bunu, daha doğrusu, gəlin bunu neyə bərabər edəyək? Bunu neyə bərabər edəyəm sonra? Copy of filan kəsi eləyirəm öbür səhvə. Assignment to constant variable. İndi burada filan name-ə baxsaq, name əvvəl kimi qalıb, copy of name amma dəyişir. Bu, çünki stringlər primitive type-ləndir və stringlər dəyişmək olur, yəni primitive. Eyni şey ədədlər üçün də, simbollar üçün də, undefined, null bunlar üçün də eləsəz, bu keçərlidir, primitivlərdə belədir. Amma reference type-larda əgər nəyisə başqa bir şey əsainə edilsə, onda onun dəyəri yox, onun referensi ötürülür buna. Referens deyəndə nə demək istəyirəm? Gəlin, onun bir dənə şəklini çəkək. Wi-Fi-nin parayı. Gəlin, people array-ni burada yaradaq. Bizdə deyək ki, people array var. Bunun da içərisində bizim bu datamız var. Deyək ki, bu bizim komputerin yaddaşıdır. Belə maraqlı bir yaddaşıdır. Bu array-i buradan kopyalayaq. Bu bizim array-imiz. Bura düşsün. Biraz da balacalıdır. Demək, reference type-larda rekord edirəm. Reference type-larda bu dəyişənlər bu array mi deyim, obyekti mi deyim, funksiyonu deyim, referens sahipları bayaq göstərdik burada. Onların value-sunu yox, onların referensini özündə saxlayırlar. Bu belə bir şey olur. People bu array-i özündə saxlamır. Yoxsa people sadəcə bilir ki, bu array haradadır. Yaddaşda yerini bilir onu sadəcə. C++-a keçmişsə, bu pointer deyə bir şey var orada. People sadəcə bu həmin adresə pointer. Ona görə mən burada copy of people desəm, copy of people desəm və bunu bərabər edəsəm bu people-a,
Onda onu kopyalamış olmuyorum. Sadece olarak bir tane əlavə bir tane de dəyişənim olur. O da eyni yerə referans edir. İndi bu people bu array dəyişsə burada da dəyişəcək. O birisi də bunu dəyişsə, yəni ikisi də eyni şeyə referans edirlər. İkisi də bir yeri dəyişmiş olurlar. Gəlin eyni şey. Bəli. Baxır dilə. C-Sharp'da da yenidir, Java'da da yenidir, Python'da bilmirəm, eyni olmalıdır. Amma bəzi təzə dillər var, misal üçün Rust. Rust'da kopyalama, assign edirsənsə orada ownership deyə bir şey var. Nəsə, onun sahibi öcə bu olmur, öbürsü olur. Orada biraz qarışıq məsələdir. Kiçin də şimdi ben şey göstereyim. Aha. Array kopyasını ne kadar diyor? Onun üstünde yeniliyse olursa kendilerine. Ha, o slice. Şimdi onu demek istedim ki, array'i kopyalasanız ne baksa? Heç vaxt bu cür array'i kopyalama olmaz. Çünkü bu referensdir. Ama bizde slice diye metod var idi. Kesin defa slice'ı geçmişdik. Slice ne nedir? Bu array kəsir, slice edir. Desek ki, buradan bırakayım. Hayır, sağ ol. Array'in özünü işlem eləmir. İndi eləsəm, baxın bunu, slice eləsəm ucaya, bu bunu elə bir kəsir buradan kopyalayır, özünə bir dənə şey yaradır, bu ox işarəsində döndürəm, özünüz başa düşün. Belə bir şey olur. Öz kopyasını yaradır, özü ona referens edir, slice eləsə. Çünki slice nə edir? Array-in özünü dəyişmir, əvəzində onun təzəsini yaradır. İndi gəlin bunu konsolla bilək, görək pupil'a nə oldu burada. Pupil olduğu kimi qaldı, copy of pupil, amma dəyişdi. Slice onu kopyalayır. Kopyalamağın başqa bir sırları da var. Göstərəcəm dərsin axırına yaxın. Slice belə. Gəlin eyni şeyi obyektlər üçün göstərək. Bunu hətta interviewdə zətdə verə bilərlər. Misal üçün, bura yazırıq person. Əgər bura yazsam ki filan kəs. Sonra burada bir dənə copy of person yaratsam, bunu person'a alabilirsem yenə eyni şeydir. Person obyektin sahibi deyil de. Sadece olarak bu obyektdə yaddaşdakı bu yerə referans edir. Yani copy of person deyəndə o da həmin yerə referans edilmiş olur. İndi mən bu copy of person'un adını dəyişib eləsəm ki başqa adam, başqa kəs, onda hər ikisində də dəyişmiş olur. Eyni şeyə baxa bilərik. Person dəyişib başqa kəs olub. Copy of person da, bu da başqa kəs olur. Bunu da kopyalamağın bir neçə yolu var. Ən təzə yolu, bunu kopyalamağı hələ demirəm. Başqa operatora keçəcəyik onu da biz. Bəli? Stack yox, keçməyəcəyik hələ. Aha. Əvvəl person kopyalayıb onun name-ini dəyişib başqadır. Hə. Çünki şeydir. Bunu interviewdə verə bilərlər. Belə ya da belə bir sual. Deyəcəklər ki, bunun adı nədir indi? Desəz filan kəs səhv demiş olursunuz. Çünki bunun referensini saxlayır. Bunu dəyişəndə bu birisi də dəyişir. Const sadəcə assignment-in qarşısına alır. Mən burada person yaxşı sual verdim. Person bərabər null desəm, misal üçün, bu qoymayacaq assign eləməyə. Deyəcək ki, assignment-i constant varay bu. Obyekti bu dəyişməyə heç bir şey qoymur, yəni restriction yoxdur. Nə eləmişəm, burada prosto name-in dəyişmişəm, nəmə? Təzdən başqa şey assign eləməmişəm. Amma copy-on first null edəsə, copy of person null edəsə, maraqlı sualdır. Və ikisi də null olacaq yəqin ki, çünki həmin yaddaş sahəsi elə bir null olur. Copy of people yox, copy of person. Assignment to constant, çünki bu letter olmalıdır. Bu da person'u göstərsək. Copy of person. Okay, copy of person'un aldı mı? People of person. Copy of person'un aldı mı? Nala bərabər eləmək o deməkdir ki, heç yerə referens eləmirsən. Bunlar nəcə dəyərə qatdır? Nal olur, deməkdir. Nal heç nədir. Heç ara referens eləmir. Burada öz başına bir dənə şeydir. Belə.
Bu nöqtə name ona görə dəyişir ki, həmin adresdəki o name-i dəyişirik də həmin şeydəki. Amma null bərabər eləmək null sadəcə olaraq bu dəyişənin value-sunu dəyişir. Bəs yeni şeylər əlavə olmaqla yeni şeylər dərkən soyad əlavə eləsək, məsəl üçün buna soyad əlavə edirəm, hər ikisini dəyişəcək. Məsəl üçün surname eləyim, başda kəsim. Bunu deyəsən keçən dəfə deməmişdim. Təzə field əlavə eləmək istəsə, bütün fieldləri obyektin içində də yazmaq olur. Amma təzə field əlavə eləmək istəsəz, prosto nöqtə fieldin adı bərabər filan şey yazsaz, JavaScript özü avtomatik əlavə edəcək. Konkret tipi yoxdur da, JavaScript-də type-lar yoxdur. Bu obyekt belədirsə, sabahsı gün dəyişib başqa cür ola bilər. Aha, olur. Const sadəcə bu bərabər işarəsinin qarşısındadır. Başqa heç bir şey yaram. Const assignment-in qarşısındadır. Slice-ı təkcə array-də istifadə eləmək olur. Bunu kopyalamaq üçün yaxşı gəlin bir metod deyim. Bu biraz təzə metoddur. Structured non. Demək compatibility Internet Explorer-dən, Opera Android-dən, Samsung internet browser-dən, bir də Node.js-dən başqa, nəsə bu da başqa da Opera Z-də dəstəklənir. Nəsə belə bir funksiya var, structured clone. Structured clone bu obyektin bu sözü yaxşı yerdə saxlayın. Deep clone-u düzəldir, structured clone. İndi mən burada person-u yox, person-u burada structured clone-dan kopyalasam structured clone JavaScript-in bizə verdiyi funksiyadır. İndi buna baxsaq. Copy of person budur, amma person dəyişməyib. Çünki bunu eləyib slice kimi də structured clone. Onu kopyalayır, onun deep clone-unu düzəldir. Structured clone təkcə obyektdə yox, başqa şeylərdə də işlənilə bilər. Array-i də bu cür kopyalaya bilərik. İstəyirsiniz, yoxlayaq. Nə metodu? Ha, klon. Elə şeylər var. Burada yox, tamam. Burada gərək metod kimi yoxdur da sizində. Belə, structured clone bütün obyektlər üzərində işlənə bilər. Array özü də bir obyekt sayılır, reference type-dir. Belə. Və istifadə olunur. Başqa üsul da var. İndi demək istəmirəm, o JSON string-i file, JSON parse string-ə çevirib təzədən parse edilir. Onu indi deməyim. Prosto məlumat olanlar üçün olsun ki, elə deməyə olar. Okey, indi structured clone bayaqki söz göstərdim. Obyektin deep clone-unu düzəldir. Deep clone, yəni dərin clone-unu düzəldir. Bir də var bizdə shallow clone. Shallow clone demək, dayaz clone. Gəlin, onları izləyək. İndi gəlin belə bir şey deyək. Array özü reference type-dir. Obyekt də reference type-dir. Bəs mən obyektlərdən ibarət array düzəltsəm necə olar? Gəlin bunu maraqlı bir şey deyək burada. Bura push eləyək. Ümumiyyətlə, bunu dəyişməyək. Qalsın belə. Bu qalsın burada. Sonra bu array-in içində obyektlər qoyuram. Birincinin adı yadınaz, qoçəli. Qoçəli. İkincinin adı Ravi. İkidən də qız əlavə eləyək. Nuranə. Bir də Övliyə. Amma nə əlavə edə bilmirəm, özür istəyirəm. Demək, bu obyektlərdən ibarət bir array-dir. Array özü reference type-dir, obyekt özü də reference type-dir. İndi gəlin, belə eləyək. Copy of people-u kopyaladım. Mənə burada copy of people-un, misal üçün, sıfırıncısını name-in dəyişib, qoçəli yox, başqa adam eləsəm, orada başqa kim var? Nihad eləsəm. Təbii ki, dəyişir. Çünki klon eləməmişəm axı bunu. Baxaq people-a. People-a baxsaq. Burada birinci adamın adı dəyişib, Nihad olub.
belə. Bu normal bir şey, çünkü kopyalamamışam. Kopyalamaz desem her yerine inirdim. Slice. Ama slice bize deep clone vermir. Bize verir shallow clone. Shallow clone demek ki her şeyini kopyalamır. Sadece array'i kopyalır. Onun içinde obyektler de var. Onlar herhalde bir adresdedirler. Şimdi gəlin en şeyi yine edelim. Hal-hazırda structured clone deep clone güzeldir. Her şeyi kopyalır. Gəlin de baxaq. İndi göstereceğim. People.slice array'i kopyaladı. Bunun şəklini burada çəkə bilərəm mi? Çəkə bilmərəm mi? Cəb eləyək. Bir şey var. Tramvay var. Bu daha şey var. Bildim tramvayı görmüşəm ama. Məsələn, bura doyaq. Adı yazmaz. Qoçəli. Qoçəli. Bunun şeydə olsun. İkinci kim idi? İkinciyə də qoyaq. Rabi. İki nəfər oldu bizdə. İndi burada bu array-i bayaq bu cür eləmişdik. Necə eləmişdik? Belə eləmişdik. Kopyalamasaq. Slice eləməsək bu cür olur. Çünki hər iki dəyişən eyni yerə point edir, referens edir. İndi mən bu array-i slice elədim. Slice eləyəndə nə olur? Bu yaddaşı biraz silah buradan bizə mühendisi istifadə edir. Slice eləyəndə nə olur? Bunun bir dənə kopyası yaranır, elədir bizim fikirləşdiyimiz. Bunun bir dənə kopyası yaranır və bu da bura referens edir. Slice eləyəndə bu olur. İndi görək həqiqətən o slice olmuq burada. Copy of people-da nəyi dəyişirəm? Sıfırıncı adamı götürüb yenə qoçəlini şey edirəm, nihad edirəm. Copy of people-da hər şey qaydasındadır. Nihadı dəyişdim, elədim nihad. Daha doğrusu qoçəlini nihad elədi, amma people-da da qoçəli gəldi, nihad oldu. Bu niyə baş verdi? Çünki buradakı bu qoçəli ilə ravi bunlar. Bunlar özü də text tanı burada. Bunlar özü də burada bir dənə reference type-lardır. Bunlar özləri də burada referens type-lardır. Və bunun içindəkilər, gəbəl edək, bura nəsə qoyaq ref, bura da qoyaq ref, referens olduğunu bildirmək üçün. Bura da qoyaq ref, bura da qoyaq ref. Bu, bura point edir. Bu isə bura point edir. Kopyalayanda biz array-in təzəsini yaradırıq. Okey, array-in təzəsini yaradırıq. Amma bu obyektlərin şeyi yenə eyni qalır. Bu ref yenə bura point eləyir, bu ref də yenə bura point eləyir. Okay. Buna deyirlər shallow clone. Çünki bu array-i kopyaladı, amma onun içində şeylər var, onları kopyalamadı. Eyni şey obyektlərdə də ola bilər. Burada misal üçün adres deyə bir şey ola bilər, burada city makro ola bilər, nə bilim, başqa şeylər ola bilər, onun içində bir nə obyekt ola bilər, onun içində bir nə obyekt ola bilər. Obyektlərin key value-su deyil, nə istəsə ola bilər də. Bu key-dir, daha doğrusu key string ya da symbol olmalıdır və ya da nəstəsi olmalıdır. Bunun içində də bir dənə obyekt ola bilər. Structured clone, deep clone yaradır. Yəni bu obyekt nə qədər dərin olsa da, ola bilər bu array-in içində obyektlər var. Onların içində hərəsində adres deyə bir şey var, o başlıqlı obyektdir. Onların hamısını kopyalayır. Hamısını kopyalayır, təzə bir şey yaradır. Ona görə ona deep clone deyirlər. Dərindən kopyalayır onu. Amma bu slice, misal üçün bu slice shallow clone-dur. Sadəcə olaraq bu array-i kopyalayır, təzə array yaradır. Amma bunun içindəkilər yenə həmin ki, yaddaşda başqa bir yerə referens edirlər. Ona görə də bunda dəyişəndə onda dəyişəcək, onda dəyişəndə buna dəyişəcək. Bir dənə yoxlasaq burada, bax. People-da nihad eləmişəm də. People-da 4 dənə adam var, copy of people-da 4 dənə adam var. Mən copy of people-a təzə bir adam əlavə edə bilərəm də, push. Burada nə olacaq? Bir dənə deyin. Kimi alıb edeyim? Mahmud Ali. Elə adam var yoxsa? Yaxşı. Copy of people. Hal-hazırda copy of people-da 5 adam var. Copy of people-ı slice edib götürmüşdür başqa array. Amma people-da yenə də 4 adam var. Çünki array-i kopyalayıb.
array kopyalanmış. Ayrı ayrı array'lər deyəcək. Buna push eləsəm, ona push eləmiş tamamda. Array kopyalanmış. Buna təzə bir şey push eləsəm, burada təzə bir obyekt push eləndə bunun altında bir dənə obyekt olur. Ref, bu da gelir, nəm yaddaşda başqa bir obyektdə referens edilir. Ayrı-ayrı array'lərdir bunlar. Amma içindəki referens olsa, içindəki referenslər burada eynidir. Push-la sadəcə onu göstərmək istəyirəm ki, bunlar ikisi ayrı-ayrı array'lərdir. Yəni, slice-la array'i kopyalamaqda uğurlu olmuşum. Amma onun içindəki şeyləri kopyalamamışım. Slice-a ona görə shallow clone deyirlər. Array'i kopyalayıb, içindəkiləri kopyalamayıb. Amma mən bunu structured clone eləsəm, people. Structured clone və bu arada hər yerdə dəstəklənmir. Bayaq şey, table-ı gördünüz də, bəzi browserlər dəstəklənmir. Bu mənə acaba siz? Aha. JavaScript-da aynı şey, Node.js-dən işləmir. Prost dəstəklənmir də həmin platform. Node.js JavaScript-dən katalog olmuş. Aha. Bir dəqiqə bunu göstərim deyəcəm. Deməli, indi mən Qoçəlinin adını dəyişib yenə nahid eləməyə çalışsam, people-da yox, copy of people-da eləyək. Copy of people-da Qoçəlinin adını dəyişib nahid eləyək yenə. Nihad yoxsa Nihad. People-da bu Qoçəli yerində qalır, amma copy of people-da bu Nihad olur. Okay? Çünki structured clone, deep clone düzəldir. Bunları da hamısını kopyalayır, bu obyektləri hərəsi fərqli-fərqli yerlərə referans edirlər. Belə maraqlı bir şəkil. Və structured clone dedik ki, structured clone structured clone da hər yerdə dəstəklənmir. Ona görə bunun işlədəndə ehtiyatlı olmaq lazımdır. Dedik, Internet Explorer-də dəyişmir. Dəstəklənmir. Opera for Android-də, Safari-də dəstəklənir, maşallah. Amma worker, Samsung internet browser-də dəstəklənmir. WebView Android-də dəstəklənir. Node.js-də dəstəklənir. Node.js-də dəstəklənir. Web worker başqa şeydir, onun üçün də dəstəklənmir. 17-ci versiyasında dəstəklənir. Hansı internet explorer işləyir? Slice yalnız dəyişmək üçün, dəyişmək də problemi yaradır. Silinməyə kopyalan problemi deyil. Aha, slice, yəni bax, əgər slice o vaxt işləməyə yaradır ki, bayaqki kimi də array-in içində primitivlər var idi, stringlər var idi, elə. Onda işləməyə yaradır, çünki onlar primitiv onsuda referens deyil, kopyalanır avtomatik. Amma bunun içində obyektlərim varsa, yəni referens tayplar varsa başqa, onda slice işimizə yaramır. Çünki slice sadəcə array-in özünü kopyalanır. Slice structured clone, hə, təbii ki, əlavə yaddaş. Çünki onu kopyalayır, yaddaşda başqa yerdə onu yaradır. Normal əlavə şey çıxmaq. İstifadə yerdən görə baxır da, klon eləmək istəyirsiniz, yoxsa klon eləmək istəyirsiniz? iPhone adapteri var. Burası Qobuşum çox qarəsiz, tez idə sorsuz. Belə. Buna heç hanımız yoxdur. Adında kopyalamanın başqa üsulları da var. İndi biraz əslində rəkanda deyim. Ya da deyim, qarşıca. Sonra deyəm. Structured clone-dan başqa da üsullar var demək. Belə maraqlı yolları var. Onları göstərəcəm dərsin axırında. Onlar prosto təzə sintaksilərdir. Bu belə, primitive reference type, bir də garbage collection haqqında bir kişilərinə deyək. Garbage collection sözünü eşitmişsinizsə, bilirsiniz, Java, C# bunlar garbage collected language-lərdir. JavaScript onlar kimi garbage collected language-dir. O nə deməkdir? Bayaqdan biz burada yaddaşın hər tərəfində bir dənə obyekti array yaradırıq. Garbage collection olmayan dillərdən, misal üçün ən köhnəsini götürsək C. C-də əgər yaddaşda obyekt yaradırsansa, onu işlədib qutarandan sonra özün silməlisən. Əgər proqram qutardı, sən onu silmədinsə, o sayılır memory leak. Yəni ki, o yaddaşı həmişə orada tutursan da, boş yerə zənt edirsən. JavaScript-dir, Java-dır, C#-dır,
Buna oxşar başqa dillər də var yəqin ki. Onlar garbage collective language-dir. Yəni, əgər mən burada bu person-u bərabər 0 eləsəm, 0 eləsəm, gəlin burada let eləyək. Bu nə deməkdir? Bu obyekt gedir, yaddaşda yaranır. Person dəyişəni ona referens edir, belədir. Əgər mən bu deyək ki, person-dur da, bunu 0 eləsəm, o deməkdir ki, bu referensi buradan qırıram. Bu, artıq yaddaşın həmin yerinə referens eləmir. Və JavaScript-in garbage collector-ı zibil yığandır da. Gedir yaddaşda baxır, hansı şeylərə ki, referens yoxdur, heç kim bunlara referens eləmir. Onları silir oradan. Bu qədər. Null eləmək o demək. Sadəcə deyirəm ki, person obyekti heç ara referens eləməsin. Bu da, bu obyekt öcə qalır yaddaşda bir yerdə. Garbage collector-də işləyəndə onu yığışdırır. Constructor. Belə. Dispose nədir? Dispose nədir? Referansı yox edir. Yox, belədir, yəni, referans söhbəti burada belədir. Klon eləmək istəyirsənsə, nədirsə, structured klon eləməlisən, və da başqa bir metoddan istifadə edib klon eləməlisən. Dispose yox, nədirsən. Del göstərməmişdim də keçən dərs obyektini. Obyektdən propertiləri silmək istəyirsə, del şeyindən istifadə edə bilər. Olsun. Adresi istəmirəm burada olsun. Gəlin keçək bura. Burada bizdə person var. Person. Person adresini buradan silsəm, del, daha doğrusu delete, person nöqtə delete, daha doğrusu adres. Bunu basanda bu personun üstündən bu şeyi silir. Bu özü də obyektdir də bu adres ilə. O da gelir garbage collector. Çünki bu adres özü bir obyektdir. Bu silib neyəsində? Bu delete üstündə dəyişir. Üstündə dəyişir. Copy of person'u klon eləməmişdim. Bəli? Hə, primitive tag. Burada person nöqtə name-i də silə bilərəm, bu primitivdir. Silmək istəyirsən, onun üçün delete işlətmək olar. Bir dənə, gəlin burada bir dənə array yaradaq. Nums 1, 2, 3, 4 də dələti nums əslində nums özü obyekt əri olmağına baxmayaq bir obyekt hangi görə obyekt kimi yanaşmalı numsın birincisini silsəm buradan nums olacaq empty ikinci yer başqa Emptisini silmək olmadır. Yəni, gələk silmək istəyirsənsə, splice-dan eləyəsən. Kesin dəfə dediyimiz kimi. Splice oradan onu silir, qalanı da yerindir. Qalanlarını sürüşdürür. Xoşum, DLT-nə obyektlərin üstündə propertiləri silmək üçün işlədə bilərsiniz. Amma düzün desəm, mənə heç vaxt lazım olmadır. Niyə silim ki? Bilmirəm. Belə. Bunlara aid sualımız yoxdursa, qaydaq funksiyalara. Bunu kopyalayım. Burada evdə yadınızda qalsın ki, bu demək bu shallow clone-dur. Shallow clone. Öbürsü isə deep clone. Bu deep clone da bu shallow clone. Gəlin qaydaq funksiyalara. Keçən dərs funksiyalar keçmişdik. Keçən dərs funksiyaya keçmişdik. Funksiyaları nə cür yazırdıq? Misal üçün function, square. Bu funksiya hər hansı bir parametr götürə bilər və ya götürməyə bilər. Bizə nəsə return eləyə bilər, return eləməyə bilər. Return eləmə nə deməkdir? Misal üçün, buraya yazsam 12.
onu sonradan hər hansı bir dəyişənə mənimsələ bilərəm. Misal üçün, x bərabərdir, square, square funksiyasını qaytaran. Square funksiyası nə edir? İçində nə varsa onu icra edir, return edir 12. Geriyə 12 qaytarırsa, bu x dəyişəni üçün 12 olur. Return eləmək ödəmək. Amma bu return eləməsə, ümumiyyətlə return-ı yazmasaq, return-ı yazmasaq, JavaScript avtomatik olaraq belə bir şey eləyir, return undefined. Funksiyasında return yazmamaq demək ki, return undefined. Ümumiyyətlə return yazmaq, belə yazmaq, bu da return undefined deməkdir. Return dedik neydi? Return yazıldığı sətirdə funksiyanı terminate eləyir, funksiyanın sonraki sətirləri işə düşür. Yəni, burada yazsam ki, after return, burada bu işə düşməyəcək. Square, x undefined, konsol logoda bu çıxmadı, deməli ki, işə düşməyəcək. Belə, return-a bu qədər. Parametrlər də dedik, misal üçün, başqa bir parametr götürə bilər, onun üstündə əməliyyat aparıb geri qaytara bilər. Deyək ki, square 12, 12-nə 12-yə vurub, bizə 144 return eləyəcək. 144 də return elədiyinə görə, bura, bu dəyişənə bu mənimsədir. Parametrlər istədiyimiz adı verə bilərik, fərqi yoxdur. Mən burada x vermişəm, burada x vermişəm deyə, demək deyil ki, bu x-sə bu x olmalıdır. Buna başqa adlar da verə bilərik, ng3 deyəcək. Demək belə bir şey. Bu funksiyanın bu cür yazışına deyirlər function declaration. Bu funksiya keyword yazmışıq. Funksiya keyword yazmışam, funksiyanın adı, sonra parametrləri, bodisi və s. Nə deyirlər function declaration? Və function declaration var. Salam. Və function declaration-la hoist olunur. Hoist nə idi? Varda keçmişdi. Hoisting yuxarıya çıxır. Yəni ki, mən bu funksiyanı aşağıda yaratmışam, amma bunu burada çağıra bilərəm. Misal üçün, gəlir burada const x bərabəri square eləyək, sonra console log x eləyək. Belə bir şey. Burada bizəm bu 144 bura çıxdı. Funksiyanı sonra yaratmayacağım, amma əvvəl buna şey edə bilirəm, çağıra bilirəm. Function declaration-lar hoist olunur, bir də var keyword-dən yazılan dəyişənlər hoist olunur. Amma bir dənə fərqi var. Yadınızdadırsa, var keyword-dən yaradılan dəyişənlər hoist olunurdu, amma qiyməti undefined olurdu. Amma funksiyalarda, ona görə funksiyalar deyirlər ki, fully hoisted, vara deyirlər partially hoisted. Dəyər çıxır, amma dəyişən özü yuxarı qalxır, amma dəyəri undefined olur. Amma funksiyada dəyişən özü də yuxarı qalxır, dəyəri də undefined olur. Yəni, bunu çağıra bilərsən burada. Əslində, bu ona görə belədir ki, funksiyada obyektlər kimidir də, bu ad sadəcə yaddaşda bir yerə referens edir. Bunu da deyirsən ki, gedə onu çağır, yaddaşdakı kodu işəsən. Bunun içində nə kod varsa, o yaddaşda saxlanır, onu işəsən. Belə funksiyalarda referens type-lardır, onu demək istəyirəm. Demək ki, buna dedik function declaration, function keyword-ünə yazırsa function declaration olur. Funksiyayı yaratmağın başqa bir üsulu isə function expression-dir. Function expression nədir? Hər hansı bir dəyişən yaradan kimi yaradırıq. Gəlin, hələ ki, var-la yaradaq. Var, nə bilim, root. Adi dəyişən yaradıram, root adında dəyişən. Bunu başqa bir funksiyaya bərabər eləyə bilərəm. Misal üçün, burada yazanda var root yazdım, artıq bu root adında funksiyanı mən, root funksiyasını mən burada çağıra bilərəm. Amma bəs bunu bundan əvvəl çağırsam nə olacaq təxminlər? Var hoist olunda undefined olur. Var hoist olanda qiyməti undefined olur. Burada əvvəl yazmaq istəyirsən ki, undefined çağır. Və bizə maraqlı bir error gəlir, deyir ki, root is not a function və deyə bilər, nəmə undefined is not a function, elə bir şeydir deyib. Çünki bu undefined-i dəyəri, undefined-i funksiyadır, undefined-i çağıra bilməzsə.
Buna adını oldu demeli. Function expression. Function expressionlar hoist olunur. Function declarationlar hoist olunur. Eğer bunu constla veya letle yazsaq, constla letle nasıl da olunur? Constu yaratmamışdan qabaq onu çağırmazsan, deyir ki, bu şey olmayıb. Cannot access root before initialization. Constla letle əvvəl bildiyimizdə onu initialize eləməmsənsə, onu çağıra bilməzsən. Belə. Burada bir şeye fikir verə bilərsiniz. Burada bu dəyişənə ad vermişəmsə, buradakına bu funksiyaya burada ad verməyə ehtiyac yoxdur. Ad verə də bilərəm. Məsəl üçün myfm. Myfm burada həmin adı verə bilərəm. Burada indi myfm yazsam, o bu mfn. Burada mfn yazsam, bu bizə accessible deyil. Bunu görmürük biz. Amma bu funksiyanın içində bu özünü çağıra bilər myfn adından və ya root adından. Təzən funksiya özünü çağıra bilər də. Rekursiv funksiya deyirlər buna. Nə? MFN? Necə? Bunun içində MFN yazanda? Yox. Prosto bunu göstərmək istəyirəm ki, burada verdiyin adı ancaq bunu funksiyanın içində çağıra bilərsin. Başqa bir. Aha. Onda rekursiya önünə baş verir. Stack overflow. Yox, yəni error adı stack. Gəl root-u çağıra. Root nə edir? Stack overflow-da maximum stack size exceeded nəsə belə bir şey. Maximum call stack size. Özün çağıraq funksiya. Hava kimi çağıracaq. MFN çağırır, MFN çağırır. Mən stack-ın size-ı da, stack-ın ayıbdan danışmamışıq. Prost onların size-ı var, ondan çox olmaz. Danışanda danışaq. Bəli. Hə, özünü çağır. Stack-ın, Python-da bilirsən nə baş verir. Axırı error verir də, error gördüm. Stack size exceeded. Python. Yani loop'a düşmür. Daxilə gedib dayandığı yer var. Baxamamışam. Mövzudan çox yayınmayaq. Hava istə oldu. Function demək, function expression-a bu dəyişənə ad vermişiksə, buna ad verməyə ehtiyac yoxdur. Amma istəsəz ad verə bilərsiniz. Adı olmayan funksiyalara deyirlər anonim function. Bu hal-hazırda anonimdir. Bunu düzdür, hansısa bir dəyişənə şey eləmişəm. Bu dəyişəni çağıra bilərəm burada. Dəyişənə həmin adını çağırıb, funksiyanı çağıra bilərəm. Çağırır. Amma bu funksiya anonim funksiyadır. Yəni adını anonim deyilir, adı yoxdursa. Və function expression yazmışıqsa, onsuz da bu funksiyanı bu adda çağıra bilirik. Burada bir də ona ad verməyə ehtiyac yoxdur. Bu anonim deyil. Ümumiyyətlə, function declaration-dan funksiya yaradırsansə, anonim ola bilməz də. Çünki onu sonra necə çağıracaq? Bilmirəm, error verir yoxsa vermir. Function statement require a function name. Function statement requires a function name. Okey. Belə. Bunu yəni ki, varla, letlə də eləyə bilərik. Bizə necə uyğundursa. Sonra gəlin danışaq. Bura sum adında bir funksiya yazdım. Sum adında. Gəlin danışaq. Variadic function. Deyəsən, C-də buna variadic function deyirlər. Bilmirəm. Variadic function deməkdir ki, istənilən sayda argument götürə bilər. Misal üçün, mən istəyirəm ki, bir dənə sum deyə bir funksiyam olsun. Buna 1, 2, 3, 4, 5, mənfi, 10, nə bilinə. Bunların hamısını deyirsən, toplasın, mənə cavabını deyirsin. Argument sayını bilmirəm. Nə insinə argument olur? 5-i çox ola bilər. Funksiyanı yaradığında biz argument sayını burada belə yaza bilirik də, A, B, C, D, məsələ yaza bilirik. Amma elə funksiyalar ola bilər ki, misal üçün bu sum kimi, o sonsuz sayda demək, yəni naməlum sayda argument götürə bilər bunun kimi. Kim çağırsa, nəsədən argument versə, onu işləyəcək. Misal üçün, JavaScript-də məhz nöqtə max deyə bir funksiya var.
1, 2, 3, 4, 5. Nədir, nə qədər parametri versən, onlara ərə kimi baxır elə bil, onların maksimumu götürü verir. Təbii ki, bu funksiyanın yazında hamısını A, B, C, D, vergül yazmırlar da. Çünki naməlumdur sayı. Demək, JavaScript-də bunun üçün arguments deyə bir keyword var. Gəlin, yoxlayaq bunu. Console log arguments. Arguments keyworddir. Və ancaq function declaration-ların, bir də function expression-ların bundan, yəni function keyword-ü varsa onun içində işlədə bilir arguments. Arguments. Gəlin, o sum funksiyasını çağıraq. 1, 2, 3, 4, 5. Arguments keyword-ü bizdə nə olur? Arguments array-dir. Daha doğrusu JavaScript terminlərindən desə array like object. Obyekti, amma özünə array kimi aparır. Demək, arguments console log elədim, bu da arguments keyword-ünü. Bizə nə verdi? Bütün argumentləri array kimi bizə qaytardı. Length-si də var. Məncə bunun üstündən for loop-la eləyib cəmi tapa bilərəm də. Sağ olsun. Let nə bilim, sum bərabərdir 0-a, return sum. Bunu yerəm. Let i bərabərdir 0-a. Substitute arguments dot lengths a plus plus arguments nokta i. Buna özə neçə dənə parametr versəm hamısını cəmini tapacaq. Cəmini tapdıq. Yəni belə bir funksiya yazmaq istəsəz arguments keyword-ü sizin işinizə yaraya bilər. Necə? Funksiyanın içində çoxlu dəyişən yazanda necə? Aha. Ha, error vermir. Yəni square çağıranda başqa şey versən, bu funksiya bir dənə parametr götürür, buna əlavə də versən, error vermir, yox. Bax, square bizdən istənilən parametr götürür, bir dənə götürür də. Mən bunu burada çağıranda birini 12 verirəm, sonra davamına nə qədər istənilən parametr verirəm. JavaScript bizə error vermir. Postu burada işlətdiyi bir dənə bu birinci parametrdir. Burada error verməyəcək. JavaScript-in həmişə belə deyim, type-ları yoxdur. Bu funksiya bura gələndə bilmir heç. Bu A ədəddir, string-dir, yoxsa nədir, xəbər yoxdur. Heç bilmir ki, ikinci parametr olacaq, üçüncü parametr olacaq, yoxdur. Bilmirəm, bəlkə sonraki dərslərdə TypeScript-də baxdıq. Hansısa dərslərdə bilmirəm hələ. Belə maraq olsun deyə keçək. TypeScript-də amma type-lar var. JavaScript-in type olan versiyasıdır. Orada deyə bilirsən ki, misal üçün, bu funksiya bu qədər argument götürə bilər, bundan əlavə götürə bilməz. Elə bir şey demək olur. Amma JavaScript-in özündə type deyə konkret type-lar yoxdur. Hər şeyi istədiyin kimi davrana bilirsin. Error da vermir. Nə qədər istən çağır. Onun üçün də ucaq arguments keyword-in konsol log eləsəm, bunların hamısını mənə verəcək. 12, 2, 2, 2 bunların hamısını mənə verəcək. İstəsəm onları işlədə bilərəm. Burada ki. Necə? Belə. Yes. Daha sərbəst. Ona görə kim nə istəsə eləyə bilir. Sonra yaxşı olmaya da bilər nəticəsi. Demək belə. Danışdıq biz nədən? Funksiyalardan danışdıq. İndi JavaScript-də, bilmirəm, bu slide-da göstərmişdik. Bunun haldası var idi. First class functions deyə bir şey var idi burada. First class. JavaScript-in ən birinci dərsdə tərifinə baxanda bizə burada belə bir keyword var idi. Keyword nədir? Word fərqi yox. Cümlə. First class functions. First class function o deməkdir ki, JavaScript-də functionlar first class citizen-dirlər. Yəni ki, belə deyim, functionlar özlərini digər dəyişənlər kimi apara bilərlər.
Misal üçün, mən root bərabər 12 deyə bilirəm, belədir. Bu 12 hər hansı bir dəyərdir, onu başqa bir dəyişənə əsan edə bilirəm. Eyni şeyi funksiya üçün də edə bilirəm. Funksiya adi bir şeydir, 12 necə dəyər isə funksiyada 12 bir dəyərdir. Mən bunu başqa dəyişənə mənimsədə bilərəm. Sonra burada bir dənə şey yarada bilərəm, copy of root, bərabər root edə bilərəm. Sonra bu root'u burada çağıra bilərəm. Adi dəyişənlərlə nə edə bilirdimsə, eyni şeylərin hamısını funksiyalarla da edə bilərəm. Adi dəyişəni başqa funksiyaya parametr kimi ötürə bilirik. Ötürə bilirik də. Adi bu 12-dir. A-nı ötürən başqa funksiyaya parametr kimi. Bunun yerinə funksiyanı da funksiyaya parametr kimi ötürə bilərəm. Funksiyanı funksiyadan return edə bilərəm. Gəlin, indi biraz baş qarışdırıcı şeylər edir. Deyək ki, belə bir funksiyan var. Funksiyanın adı colored. Çağıran. Bu da любой bir funksiyanı götürür. Любой bir funksiyanı götürür. Bunu yoxluyur. Daha doğrusu çağırır. Buna nə versən çağırır o funksiyanı. İndi gəl bu color-ə və bu copy of root-u parametr kimi verək. Bunu çağırsan. Başqa nə var? Başqa da bir dənə maraqlı funksiyamız var. Gəl sumu çağıraq 0 verəcək. Bu da color sumu parametr kimi verək. Bunları çağırsın. Okay. Color nə edəcək? Gəl bu sumun içində bir dənə console.log yazaq. Bilinsin ki, bunu çağırır. Birinci bunu silək buradan. Burada əslində bunu eləmək istəyirdim, niyə bilmirəm, belə elədim. Caller nə edir? Bax, başqa bir funksiyanı parametr kimi götürür, onu çağıra bilir. First class function söhbəti oradan gəlir ki, biz funksiyalara başqa bir adi dəyişən kimi yanaşa bilərik. Düzdür, bu calleri çağırsan, bura funksiya verməsən, nəticələri yaxşı olmaya bilər. 12-ni çağırmağa çalışacaq. Və bu da function deyil. Onu sadəcə yoxlaya bilərik ki, əgər bunun type of fn bərabər isə function-a, onda bunu çağır. Funksiyaların type-i function-dır. Nə hansı funksiyasında type of çağırsa, sizə function qatar. Belə bir şey edə bilərik. Bunu çağırmayacaq, çünki 12-nin type-ı number-dır, function deyil. Amma başqa şeylər eləsək, nə bilim, call-lərə bir dənə copy of root-u verək. Copy of root-u verək. Bunu versək, gedir, onu çağırır. Belə. Eyni şəkildə və bu funksiyalara deyək ki, əgər bir funksiyanı başqa funksiyaya parametr kimi ötürürsə, o ötürdüyümüz funksiyalara çox vaxt callback funksiyası deyirlər. Çox vaxt bu callback sözündən çox rastlaşacaqsınız. Əlbəttə, mən bu caller funksiyasını çağırıram. Buna deyirəm ki, bu funksiyanı çağırarsan da, mənim üçün bunu çağırarsan, callback funksiyaları asinxronluğa zədə keçəndə daha yaxşı başa düşəcək mənası. Bu funksiyalara callback deyirlər sadəcə, belə yadda saxlayın. Funksiyanı başqa funksiyaya ötürürsə, onlardan callback olur. Təbii ki, başqa adı da qoya bilərik istədiyiniz kimi, amma buna callback funksiyası deyirlər. Sonra nə deyirdim? İndi bayaq anonim funksiyalardan danışdıq, anonim funksiyalardan. Mən bu funksiyanı çağıranda buna bir anonim funksiya ötürə bilərəm də. Misal üçün, function yazaram console log anonymous function. Callback-ı çağırdım. Bu nə baş verdi burada bilmirsiniz. Type of f. Ha. Bunu dəyişməmişim. Ha. İndi buradan oldu. Bu birinci, bu funksiyanı çağırır, sonra bu funksiyanı çağırır, sonra da bu anonim bir dənə funksiya vermişik ona, onu çağırır. Anonim funksiyonu.
Bəli, ada ehtiyac yoxdur. Bunu aslında bu funksiyona, bu funksiyaya parametre kimi ötürürəm. Argument olsun, parametre olsun, adına ne deyirsin. Buna ona ötürürəm, o çağırır. Önce o bilir ki, nə bilim, bu adda çağıracaq da hamısını. Bu funksiyonu aslında başqa yerdə işlətməyəcəm ki, ona göre ad verməyə də ehtiyac yoxdur. Təbii ki, ad verə bilərəm. Adı bu olsun, misal üçün. Amma yenə də mənası yoxdur, çünki o adı heç adı işlətməyəcəm. Callback funksiyaları çox vaxt anonim funksiyalar verirlər. Get hamısını çağır. Ad vermək istəyirsiniz, bu cür də eləyə bilərsiniz. Funksiyanı qıraqda yaradıb, buna bu cür parametri kimi ötürə bilərsiniz, həm funksiyanın adını. O gedib onu görüb, onu çağıracaq. Bir dənə də termin deyim sizə. Əgər hər hansı bir funksiya başqa funksiyanı parametri kimi götürürsə və ya onu return edirsə, belə funksiyalara deyirlər higher order functions. Okay. React'da da higher order component diye bir şey var. Gəzətə keçəndə görəcəksiniz o söz buradan gəlir. Funksiya, bu color funksiyasını deyə bilərik ki, higher order function. X function as parameter. Belə. Sualınız var buna ait? Ha, o da kontaktı. Ha. Belə. İndi gəlin keçək hara. Funksiyanı başqa funksiyanın parametr kimi aldığına baxdıq. İndi baxaq görək funksiya başqa funksiyana return eləyə bilər. Buna da yazaq ki, returner. Funksiyanın adı returner. Returner deyə bir funksiyamız var. Buna da deyək higher order function-dır. Çünki returns another function. Okay. Bunun için de bir tane funksiya yarada bilirəm. Bunun adına koyaq, nə bilim, inner function. Nə istəsəz adı qoya bilərsiniz. Bunun için de calling inner. Və bunu eləyə bilər? Sadəcə bu inner funksiyanı return eləyə bilər. Adi necə bir tane dəyişən yaradıb. Burada bunu return eləyə bilirdik. X-i. Eyni cürlə bunun için de başka bir funksiya var. Bu onu return eləyər. Eyni cür. Bu oldu inner. İndi baxın. Bu returner funksiyasını çağırsam nə olacaq? Returner funksiyasını çağırsam. Bu mənə başqa bir funksiya çağırdı. Bəs onu çağırmaq istəsəm nə edəcəm? Bir dənə də mötərizə qoyuram, o da onu çağır. Olur calling inner. Və ya onu başqa bir şeyə mənimsədə bilərəm. Məsəl üçün yazaq, nə bilim, fn bərabərdir returner. Returner yazaq nə? Nəsə dəyişdim? Fn. Bunu başqa bir dəyişənə mənimsədim. Bu return eləyir başqa bir funksiyanı. Bunu da mənimsətdik bu dəyişənə. Ondan sonra çağıra bilərik. Bu cür. Bəlkə də belə daha bir mənalı bir şey eləmək olar. Bilmirəm nə qədər mənalıdır, amma gəlin bunu da eləyək. Buna da deyək higher order function. Deyək ki, bu bir dənə num deyə bir dəyişən götürür. Bizə başqa bir funksiya qaytarır. Bu nədir? Bu function expression idi də bu. Ona görə bunu bir başa return eləyə bilərəm. Heç burada belə yazıb təzdən return eləməmə ehtiyac yoxdur. Bu cür də eləyə bilərəm, bu cür də eləyə bilərəm. Return function filan şey. Okay. Bunun içində nə yaza bilərəm? Return, deyək ki, bu qaytardığı funksiyada başqa parametr götürür. Bunun adını qoyuram add to. Bu nəyə deyir? X üstə gələk num. İndi gəlin indi bu add to funksiyasını çağıraq. Add to-ya 5 verirəm. Bu mənə nə qaytaracaq? 5-in üstünə hər hansı bir x-i gələn bir dənə funksiya qaytaracaq. Bu nə idi? Gəlin belə bir şey eləyək. Add to 5 nə eləyir? Bir də bizə bir dənə funksiya qaytarır. Bura nə para 5 vermişəm, 4 vermişəm, neçə vermişəmsə. Bunun qaytardığı funksiyada özü başqa bir parametr götürür. Bayaq bu 5 yazmışdım buna. 5-i onun üstünə gəlir. Qarışır getdikcə. Gəlin bunu başqa bir dəyişənə şey eləyək. Bunun adını qoyuram add to file. Promise deyil axı, bələri çatmamış.
Eyni anda yox. O çünki hələ return olunur baxıl funksiya. Bax, add to five funksiyasını çağırsam. Add to five. Add to five nəyini? Add to five bu içərdəki funksiyadır bu. O add to-nun return elədiyi funksiyadır. Bu nəyini yer? Bu da bir dənə parametr götürür. Üstünə bu bayaq nə idi bu? 5 yazmışdıq. Bura onu gəlir. Bura yazsam 1. 5-in üstünə onu gəlir. 2. Bu da hansısa onu gəlir. 2 dənə mötərizdən eyni cür yaza bilərim. Add to 5. Bunun da üstünə 5. 5. Bunun da üstünə 1. Bu cür. Bəli. Ha belə bir şey. Ha belə bir şey alınır. Mapos tam başa düşməli olmalıdır ona görə. Demək bu nədir? Funksiyaya başqa bir funksiyanı qaytarır. Bu içərdəki funksiya həmişə bu şeyi yadında saxlayır. Burada nə olsa, bunu həmişə yadında saxlayır. Burada istəyirsiniz bir dənə şey əlavə edək. Pi 3.14. Hələ üstündən də gətirib bu pi-ni əlavə edir buna. Deyək. İndi bu add to 5 nə edəcək? Bax, 5-in üstünə 1 gəlir, üstünə də təzədən 3.14 gəlir. Belə bir şey. Bu içərdəki funksiya həmişə bu çöldəki şeyləri yadda saxlayır. Öz lexical environment deyirlər də buna. Yarandığı yeri, bu funksiyanın içində yarandığı yeri yadında saxlayır. Bu funksiyanın skopu nədir? Bu funksiyanın içərisində skopu. Okay. Bu içərdəki funksiyaya return olmasına rəğmən, return nəyindir? Return-ə qayıdaq. Return funksiyanı qutarır da. Return o deməkdir ki, bu funksiya qutarır, bu add to funksiyası qutarır. Amma add to funksiyası qutarmağına baxmayaraq, bu return olunan funksiya bu pi-dir, bundandır, başqa bir şeylər də ola bilər, hansı ki, bu burada istifadə edir, onları yadında saxlayır. Öz o skopuna şey saxlayır da özündə. Bura baxsaq, add to 5. Add to 5-u gəlin baxıb görək. Belə yox, əslində gəlin belə bir şey deyək. Console nöqtə deyir. Konsol deyir, konsol logdan eyni şeydir. Sadəcə olaraq bizə inspect eləməyə imkan verir. Bir oxşar arasında açıb. Gəlin bu add to 5-a baxaq. Add to 5 görək bizə nədir? Add to 5 bizə nə qaytarır? Bir dənə funksiyaya qaytarır. Funksiya nədir? Bu yazıb burada. Anonim funksiyadır. X-i parametr kimi götürür. Okay. Və bu funksiya... Bu pi deyil, bir dənə namdır. Bunu özündə yadında saxlayır. Baxmayaraq ki, bu add to 5 funksiyası getdi, ucaq yoxdur bu add to funksiyası. Yoxdur deyəndə belə deyək. Çağırıldı da bir dəfə, çağırıldı, qutardı. Return elədi, ucaq funksiyaya qutarıb. Ona baxmayaraq, bu içərdəki funksiya bu namı bir də pi-ni yadında saxlayır. Burada baxsanız, burada scopes deyə bir şey var. Burada closure deyə bir şey var. Closure-a baxsanız, bu namı bir də pi-ni yadında saxlayır orada. Bu return olunan funksiyanın öz həmin o skopunu yadında saxlamağına JavaScript-də deyirlər closure. Inner function nə deyək? Keeps reference to its lexical scope. Lexical sözü prostu ilə maraqlı olsun deyə söz skopuna referens saxlayır. Closure. Buna da deyirlər closure. Buna da konsol log eləsiniz, burada görürsünüz. Bu, scope-da nə var başqa? Məsəl üçün, global şeylər var. Bunlar global dəyişənlərdə hamısı. Sonra, nə bilim, Windows ad var. Bunlar hamısı globaldır. Bundan əlavə, bu özünə pi-ni, namı, bunları şey kimi saxlayır. Baxmayaraq ki, add to funksiyasını 5 ilə çağırdıq. Bunda içində başqa bir şey var idi. Add to funksiyasının bitməyinə baxmayaraq, onları yadında saxlayır. Və ona deyirlər closure. Fasilə bilək, çünki closure alır o. Closure, ümid edirəm, başa düşdünüz. Əgər qarışan yerləri varsa, gələcəkdə işlədikcə başa düşəcəkdə closure məcə. Bəli. Aha.
Multiparadigm modu ki, müxtəlif paradigm nədir? Proqramlaşdırma stili, misal üçün, obyekt yönümlü, bu bir dənə paradigm. Functional deməyən paradigmdir. Nə bilim, imperative, declarative, event driven, bunlar hərisi bir paradigmdir. JavaScript onların hamısını support edir. Misal üçün, C dili var. C functionaldır, object oriented deyil amma. Siz obyektlər yoxdur, ancaq structure-lar bir şey. C++ həm object oriented-dir, həm də axırıncı deyəsən update-lərdə function deməyə olur. Amma JavaScript yaranandan bəri hamısını dəstəkləyir də. Multi-paradigm o deməkdir. Multi-paradigm, paradigm nə demək istəsiz elə. Belə. Deməli belə. Bunu başa düşdünüz, ümid edirəm. İstifadə yerləri olduqca başa düşəcəksiniz. Hədə ki, gəlmə. Aha, bu. İnlər bu yuxarıdadır. Bu da inlərdir, prosto ki. Deyirsən, bunu belə eləyək də, sənə xatırına. Harada, burada mı? Evet. Funksiyanı mötərzə qoymaq funksiyanı çağırmaq deməkdir. Mən funksiyanı çağırmıram, funksiyanı return edirəm. Okey. Mötərzə qoymaq funksiyanı çağırmaq, bu çağırmaqdır. Okey. Burada da bax, bu callara bunu belə ötürsəm, bu demək ki, funksiyanı çağırıram. Funksiyanı çağırıram, funksiyanı nə qaytarsa, onu bura ötürürəm, bax, bu callara. Amma mən bu funksiyanı çağırmaq istəmirəm, axı. Mən bu funksiyanı özünü ora göndərmək istəyirəm ki, funksiyanın referensimi. Funksiya onlara göndərəm ki, o çağırsın mənimizmi. Bunlara aid qəşən tapışırıqlar olacaq. Returnerdən inirdi, başqa funksiyaya return edirdi. Dedik ki, bu return olunan funksiya, cəhdəki funksiyanın bu şeylərini yadda saxlayır. Buna da deyirik closure. Closure da belə yazdır. Belə, funksiyalar belə. Funksiyalardan ən axırıncı bir şey. ECMAScript 6-da arrow functions deyə bir şey gəlib. Arrow functions funksiyanın sadəcə başqa bir stildə yazılma tərzidir. Stillə tərz eyni şeydir, bilməm deyəcəyim. Hər hansı bir function yazsam burada, deyək ki, add. Add funksiyamız yoxdur ki, add. Deməli, biz əgər add funksiyası yazmaq istəyirsə, arrow function. Deməli, bu adi function expression və ilə function expression eləyir, aynən bəyən parametr kimi götürür və onların cəmini return eləyir. ECMAScript 6-da təzə bir syntax gəlib, onlara deyirlər arrow function. Yenə funksiya yazırıq, prosto burada ox şərəsindən istifadə edəcəyik. Funksiyanın yazılmanın başqa bir tərzidir sadəcə olaraq. Function keyword-ün buradan silirik. Bu olur belə. Sadəcə olaraq, bu parametr mötərizəsi yoxdur. Bundan bu şeyin arasında bir dənə ox şərəsi qoyuruq. Bərabər bir də ki, bu böyükdür şərəs. Bu olur arrow function. Bəzən fat arrow function da deyə bilərlər. Arıq olsa belə vardır, amma kökdür deyə bilədir. Bu add funksiyonu çağırsam, nə inir? Bayaqki funksiyalar kimi eyni cür davranır. Bir ilə ikini mənə can deyib verir. Necə? Bunun yerinə? Arıq yoxdur. Arıq ola bilər lambda, C-sharpda zəddə deyirsən, var da lambda funksiyonu, arıq onun. Bu da yoxdur. Bunu versək deyəcək ki, bu nədir? Bu nədir? Unexpected token filan şey. Bu elə bilir ki, mən AB-dən nəyəsə çıxmağa çalışıram, ona görə düz baxa düşmür. Bərabər, yəni arrow function bizə olmalıdır. Bərabər şərəsi, böyük şərəsi, ox şərəsi. Ya da ki, yazaq, bura fət sözündə yazaq, fət arrow function. Adi digər function expressionlər kimi aparır özünü. Sadəcə olaraq, belə bu cür başqa tərz yazılışdır. Dəyərə mənimsətməsən, yox, mümkün deyil. Bu cür belə ad vermək olunur da, buna bayaqçı funksiyalar kimi. Bu mütləq expression kimi yazılmalıdır belə. Bərabərdir filan şey.
function expression. Bunun digər funksiyadan bir fərqi odur ki, function declaration, bu neydi? Function declaration, bir də ki, function expression. Onlardan bir fərqi odur ki, fərqləri var, yavaş-yavaş o bir dərslərdə keçəcəyik fərqlərini. Bir fərqi odur ki, bunda arguments keywordu yoxdur. Arguments deyil keyword, axtarsam bu funksiyanın içində. Arguments is not defined. Function declarations'ın içində arguments işlədə bilirik. Arrow functions'ın içində arguments işlədə bilmirik. Bəs necə eləyə bilərik ki, bu argumentlərimiz çoxlu sayda olsun? Onu da deyəcəm. Spread operatorları keçəndə deyəcəm. Belə. Bu oldu bizim funksiyamız. Funksiyalardan bu qədər. Əslində bu qədər yox. Obyektlərin içində də deyə bilərik. Funksiyalar nədir? Funksiyaları biz obyektlərin içində də işlədə bilərik. Funksiyaların özlərindən bu qədər. İndi baxaq görə funksiyanın obyektin içində necə işlədə bilərik. Olcun, bizim bir dənə yuxarıda person var ilə bizdə. Burada da yaradaq human. Dog yaradaq. Dog yaradaq. Bu bir dənə obyektdir. Dog'u Dog'un key, obyektin keyləri dedik string ilə simbol olur. Amma value-ları nəsə desək ola bilər. Yazaq bura nə bilim. Sağ olsun, bir dənə funksiyası ola bilər bunun. Bark, hürmək. Bu funksiya eləyə bilərəm də bunu. Ya bu cür funksiya yaza bilərəm. Function, expression kimi bu cür. İndi bunu çağırmaq istəsəm, dog bark funksiya ilə çağırmaq istəsəm, təbii ki, bu cür yazmalıyam belə. Dog bark manual. Belə, bunu istəsəm, error function deyə bilərəm. Yenə də incir olacaq. Enter. Və obyektlərin içində funksiya yazmağın bir dənə shorthand sintaksi var. Shorthand sintaksi budur ki, budur işte. Bark, bu cür yaza bilərik. Əvvəl belə yazmadıq, function keyword. Bunu sadəcə qısa olaraq funksiya sözünü silib bu cür yazsaq, başa düşür ki, obyektin üstündə bu funksiyadır. Shorthand. Funksiyalara, əgər hər hansı bir obyektdən kənardadırsa, onlara funksiya deyirik, deyirlər. Amma obyektin içində olan funksiyalara metod deyirlər. Yəni ki, bu adı olur metod. Method of dog. Bu bark, bu itin bir metodudur. Yəni, onun gördüyü işlərdən biridir. Bizdə başqa bir funksiya ola bilər, misal üçün, walk. Bu da neyər? Belə, bunları dedik metod. Sintaksların hamısını göstərdim. Arrow kimi də yaza bilərik, function keyword də yaza bilərik, bu qısa üsulla da yaza bilərik. Demək belə. Obyektlərə aid suallarınız yoxdur deyəsiniz. Məsələn, biz barka və alfa yazdıq, yəni funksiyasız yazsaydıq, yəni bir funksiyanı yazanda nə advantage verirdik? Funksiyanı yazanda nə advantage əldə edirik? Əldə edirik. Onun üçün də başqa bir şeylər də görə bilərim, deyəmə? Misal üçün, bu itin ola bilər, adı, soyadı, nəsə, hər şey olsun. Bunun üçün də onları işlədə bilərik. İndi onu demək istəmirəm. Hə, var, misal üçün. Burada deyə bilərəm, this nöqtür neyim is barking. Burada this deyə bir şey gəldi. Üstündən girişmək istəmirdim, prosto göstərmək xətrinə deyərəm. It is barking. Əslində, it is oldu. Bunun adı nədirsə, nə bilim.
Branches var. Bunu adını açsa bu. Bunun üstünde yani bu obyekte has əməliyyatlar apara bilərəm də bunun üstündə. This'i sonra keçəcəyik. Single iterator message etmək. Yox. Simboları göstərmişdim, obyektin ki necə ola bilər simbol, onu göstərmişdim. Amma built-in simbollar var, iterator, nə bilim, primitive zat, belə şeylər, onları göstərməmişəm. İndi yəqin ki, nə qədər vaxtım, hələ çoxdur vaxtımız göstərərəm. Burada iterator. Ha, hələ array metodlar var. Belə. Bunlara obyektə aid, metodlara aid bu qədər. Metodları sonra object oriented programming zat keçəndə onlarda da çox danışacağıq metodlardan, ZIS-dən və s. İndi isə gəlin bu obyektin bəzi maraqlı şeyləri var üzərində, funksiyaları var, onlara baxaq. Lazım olacaq bizə. Lakin gəlin baxaq function deyə bir şeyə. Daha doğrusu person deyə bir obyektə. Bizdə person obyekti var. Person obyektinin üzərindəki keyləri, value-ları ola bilər bizə lazım olsun bunları işlətmək üçün. Onun üçün bəzi köməkçi funksiyalar var JavaScript-in bizə verdiyi. Bunlardan biri object.keys. Object.keys. Desəm ki, əgər object.keys və person-u buna versəm, bu mənə bu obyektin keylərini qaytaracaq. Bu obyektin iki dənə key var. Name, bir də adres. Adresin içində nəsə varsa o heç o adresin keyləri. Amma bu person obyektin name var, bir də adresi var, onu qaytar. Sonra bizdə var object.values. Person yazsam, bu nə verəcək? Filan kəs, bir də ikinci nədir? İki dənə values var da. Keyləri verir, bu value-ları. Bir də var bizdə object.entries. Entries nədir? Person. Buna mənə verəcək. Apple həm key verir, həm value-nü verir entry. Array qaytarır mənə bax. Birinci array-in içində name bu key-dir, bu value-dur. İkinci array-in içində bu key-dir, bu value-dur. Okay. Array qaytarır, onda sizində bir dənə array olur. Bir array-in birincisi, daha doğrusu sıfırıncısı key olur, birincisi value olur. Entries beləyir. İstifadə yerləri ən çox keys işimizə yarayə bilər. Bunlar da işimizə yarayacaq, yəqin ki, nə vaxtsa. Çalışacağım məsələlərin içində zatlı olsun, işlədə bilir. Bir də ki, əgər obyektin keylərinin üzərindən iterate eləmək istəyiriksə, ya bunu object.keys yazıb, array-in üstündən bir dənə for loop yaza bilərik. Və ya for in deyə bir loop var. Məsəl üçün, for, yazaq bura let key in person. Console log. Key. Name, adres, belə. İki usuldanda istifadə edək. For loopdur, sadəcə olaraq belə indeks zad yazmaq ehtiyac yoxdur, aidir, şeydir, nədir? Key in person deyirsən, obyektin üstündən keçir. Və bəs bu for loopu array-in üstündə eləsən nə olar sizcə? For in loopu. Buna for in loop deyirik. Array-in keyləri nədir? Onun indeksləri. 0, 1, 2, 3. Ümumiyyətlə, JavaScript-də hər şey obyektdir. Obyekt olmayan şey yoxdur. Onu danışacaq bundan hər şey niyə obyektdir, amma hər şey obyektdir. Bir dənə nümunə göstərim, misal üçün. Bu hello to lowercase. CSS obyektlər. Necə? Aha. Misal üçün, baxın, hello string-dir də, əslində primitive type-dir. Primitive type-lərindən açdıq. Amma bu hello string-də bəzi metodlar var. Misal, to lowercase var. Nə bilim, to uppercase var. To uppercase var. Nə bilim, bunun aslında splice var, şey kimi, array-lək kimi. Bunun aslında slice da var. Slice deyə bir şey var. Bu primitiv olmağına baxmayaraq numberlarda, stringlər də digər şeylərdir. Onların üstündə metodlar var. Bu nöqtə metod harada yazırıq? Ancaq obyektin üstündə yazırıq da.
primitiv olmayanına baxmayaraq, bunlar da obyektdən gəlmə bir şeydirlər. Ona görə hamısının üstündə metodlar var. Number da var. Misal üçün deyək ki, onu 55-i çevirmək istəyirəm ikili say sisteminə. ToString yazıram. ToString-də burada yaza bilərəm 2. İkili say sisteminə çevirər. 16 yazaram, 16 say sistemini çevirir. Belə. Bu ədəddir, amma bu stringdir. Hər kisi primitivdir. Amma bunların üzərində metodlar var. Hər şeyin üstündə metodlar var. Array-in də metodları var. Most array obyektidir, onu bildik. Referens type-dir, ən azından. Array-in də üstündə metodlar var. Push, pop, bunları kestik. Bugün daha çox metodlar keçəcəyik. Shift, shift, onları kestik. Belə. JavaScript-də hər şey obyektdir. String-in üstündə çox metodlar var, lazım olanları keçəcək. Belə, obyekt bu qədər. Iterate, burada yazaq bir dənə. For, let, key, dog, log, log, key. Dog'un keyləri nədir? Name, bark, log. Bunun keyləri bunlar. Qalan da var idi bizdə object.keys. Bunları buraya yazıram ki, qalsın. Dog. Object.values. Value-ları verir. Entries-də key-dən value-ları verir. Hər deyə şəkildə. Belə. Gəlin keçək daha maraqlı metodlara. Obyektlərdən qutardıq. Array-in keçən dəfə metodlarını keçmişdik. Push, pop, slice, splice, unshift, shift, nəsə. Çoxlu metodlar keçdik. Digər lazımlı metodlardan da indi baxacaq. Gəlin ən birinci ən sadəsindən başlayaq. Sadənin adı for each-dir. Object value is not defined. Çünki values olmalıdır. Buranı təmizləyək. İndi bizim people deyə bir array-imiz var. People. People-ın içində bu 4 nəfər adam var. People deyə bir array-imiz var. Ən birinci gəlin array-in üstündəki metodlardan for each metodundan danışaq. For each metodu nədir? For each metodu sadəcə adi for loopdur. Sadəcə olaraq funksiyadır, digər bir funksiyanın parametri kimidir. Misal üçün, people.for each yaza bilərəm. People.for each. For each bir dənə funksiyanı parametri kimi götürür. Baxımından bunun adına nə yazılıb? Callback. Callback funksiyasının parametri kimi götürür. Və bu callback funksiyasından array-in hər bir elementinə görə çağırır. Yəni ki, for loop yazır. Hər loopda mən dediyim funksiyanı çağırır. Mən burada yazsam, misal üçün, function. Hayda, hər o function-da bir şey demək yaddan çıxdı. Burada deyə bilərəm, mən person funksiyada parametri istədiyim adı verə bilərəm. Person deyə bilərəm, item deyə bilərəm. Mən burada yazsam, console log person loop-dəniyim. Qosəli, ravi, nulana, öyle deyəm. Belə. Function sourcing, person function əvvəl deklarə edəsəydik, hansı bir function olsun, da onu onayla özəlləyəcək. Gəl, buraya yazaq, nə bilim, iterator. Bu nəyir? Person götürür, console log eləyir və person.name-i çağırır. Burada nəyə bilərəm? People's nokta for each. Burası bana bu cür verə bilərəm. Onu çağıra bilərəm. Hətta mən bura cıbını verməyə bilərəm. Burası console logu verə bilərəm. Bak, fikri console logu çağırmıram. Console logun özünü funksiyaya verirəm ki, bu çağırsın. Mən yer hamısını console logu edir. Burası burada başqa şeylər də var. Onları deyəcəm. Demək, for içə ötürdüyümüz bu callback function birinci parametri hazır ki, üzərində iterate elədiyimiz obyekt mi deyim, element mi deyim, nə? Array-in hazır ki, element olur da. Array-in birinci elementi budur, qoçəli, ikinci elementi radi, üçüncü elementi nurani, dördüncü elementi ülviyə. Bu array-in elementlərdir. Bu for, ya bunu buraya yazaq. For için bu callback funksiyasında birinci parametr array-in elementidir. İkinci parametr array-in həmin elementin indeksidir. Ola bilər indeks bizə lazım olsun. Mən də burada console.log indeksi də yazsam, mənə nə verəcək?
Qoçaylı 0, Ravi 1, Nurane 2, Ölviye 3 indekslerimizdi. Üçüncü parametre ise bu array'in özünü bize verir. Pupil array'in özünü. Onu da konsol edilir. Array'in özü de şeydir. Array'in özü de işte. Ve diyebilirsiniz da bu pupil array mende var. Bunu buradan indirem. Ama olabilir ki misal böyle bir şey yazdım. Burada arrow function yazabilirim. Yani bu array olaq lazım ola bilər ki, o bilər array declare eləməmişik, prosto burada belə bir şey yazmışıq. İndi bu array başqa cür çağırmıram axı. For loop-un içində bu array mənə belə parametr kimi ötürür ki, bəlkə lazım oldu. Gördüyünüz kimi burada arrow funksiyondan istifadə elədik. Özü ayırt eləyir. İndi bu metodların hamısını siz F tapışırıq kimi verəcəm. For-ci də yazacaqsınız. Sort-u yazmayacaqsınız. Yox. Map'i, filter'i, find'i, sum'a, evrini. Bunların hamısını evde təzələyəcəksiniz. Amma F tapışırıqına bəri başdan deyin. JavaScript'in özünün for içini, özünün map'ini, özünün filter'ini bunları işletmək olmaz. Bəri başdan. For-ci başa düşdünüz. Mən onu alqarizmini yazanda var. Neden? Yani siz ki ondan istifadə edemeyiz, onu algoritmini yazandı. Onu algoritmini yazandı, x bir metodunu algoritmini yazandı, y bir metodunu istifadə edemeyiz. Onlar öz yazdığı şeyler istifadə edemeyiz. Hala istifadə edemeyiz. Göz, hala çok. Ev tapışsan deyin de diyeceğim. Yalnız hala hazırlamamışam. Prost meseleler hazırlamışam, özüm hazırlamamışam. Extension'dan da eləmiyor. Yok eləmiyor. Bütün kodları özünüz yazarsınız. Neyse, devam edelim. For içi başa düştünüz. For içi. For içi sadece o for loop'un biraz şey versiyası. Başka cür versiyası. For in keyleri üzerinde iterate edilir. For in yazanda eləmək olar. Bak burada böyle bir şey yazabilirim. Gel yazaq. For in people yazanda ne olur? Mənə indeksleri verir. 0, 1, 2. Burada böyle bir şey yazabilirim. People.key. Sıfırıncısı, birinci, ki burada sıfır, bir, iki, üçte, bu cür yazabilirim. For each sadece olarak for loop'un böyle maraqlı versiyasıdır, hansı ki funksiyanı çağırabilir. Sonra keçək digər maraqlı bir metoda. Digər maraqlı bir metoda, bu daha maraqlıdır məncə. Bunun adı sort'dur. Sort. Sort metodu array'i sort eləmək üçün de sıralamaq ya belə deyik, öz istədiyimiz kimi sıralaya bilərdim. Ədədlərdir, artan sırada ya azalan sırada düzmək istəyirik və ya adamlardır, adamların adını əlifba sırasına görə düzmək istəyirik və də qiymətinə görə, nə bilim, maaşına görə nəyəsə. Belə. Demək, gəlin burada yazaq 1, 2, qoy string kimi yazaq da 5, 4, 3, neyse, belə. Sort. Demek JavaScript'de sort diye bir metodu var array'in. Eğer biz bu cür array'i buna verip sort çağırsaq, gördüğünüz kimi bunu sıraladı. Okay. 3, 4, 5 düzgün qaydada sıraladı. Hatta ben buna 5, 5, 4, 3 ədədlər kimi de verə bilərəm. Bunu da bu cür sıralayır. Ama problem harada yaranır? Problemi göstərək. 1, 2, 22, 23. Burada ama düz sort eləmədi. Düz sort elədi aslında. Nümunəni səhv dedim. Cəbcə belə deyək də. Bax, 1, 11, 2, 3, 4. Ben niye sort olmuş versiyasını yazıramamış? 2, 1, 5. Yani, qaydaq bura.
Hep buradan alır bizde 11, 2, 1, 3, 4, 3. Bunun en yeri bu. 1, 11, 2, 3, 4 edilir. Deməli, JavaScript'in sort funksiyası. Eğer bu sorta əlavə bir şey dememişsə, necə sort eləsin? Bunun öz default action odur ki, bütün elementleri bir-bir çevirir string'e. String'e çevirəndən sonra bunların ancaq birinci karakterini ASCII table'dan danışmışdıq biz. ASCII table. Bu ASCII table'daki kodlarına göre müqayisə edir. Gəlin baxaq, bunları string'e çevirsək ne olur? Bir yeni şey olur, posterin arasında orada neyse. 1 olur, 11 olur, 2 olur, 3 olur belə. Və bunların ancaq birinci karakterini bu ASCII kodlarına göre müqayisə edir. Misal üçün, birinci karakterde onun ədədlər bir-birinin ardınca gəldi. Bak, 1'in 2 49'dur, nə bilim, 2'nin 2 50'dir, 3'ün 2 51'dir. Ona göre bayağı yadınızda bunu belə yazanda düz sort edirdi bunu. Çünkü bunlar onun ardıcıldır da, burada da. Ama problem o vaxtı yaranır ki, biz ne eləmək istəyirik? 11 yazmak istəyirəm. 11'i string'e çevirir, string'in bir dənə birinci simbolunu götürür. Bu onun da bu 1 ilə bərabərdir. Bu ikisini bir-birinə bərabər götürür və ona göre yanaşı olurlar. Bəs necə biz bu sort şeyini necə customize edə bilərik? Deyə bilərik ki, mən dediyim kimi sort elə. Onun üçün sorta əlavə bir funksiya ötürməliyik. Gəlin bunu burada yazaq. Deyə elə burada yazaq. Sorta əlavə bir funksiya ötürməliyik. Onu çağırmadım elə o funksiyanı. 11, 2, 3, 4, 1, sort. Sorta əlavə bir funksiya ötürməliyəm. Sorta ötürdüyümüz funksiyaya compare function ya da ki comparator deyirlər. Ədədləri müqayisə eləmək üçün funksiya. Biz elə bir olan deyirik ki, sən bu cür müqayisə elə, mən gedib string'e çevirmə. Buna bir dənə funksiya ötürməliyəm mən. Burada da görsəniz, burada bizə deyir ki, compare fm ötürə bilərsin. Və optional'dır. Bura bir dənə funksiya ötürə bilərəm. Funksiya iki dənə argument götürür. Parametre götürür. Parametre istədiyiniz adı verə bilərsiniz. Bu A və B belə deyək. Bu sort eləyəndə iki yanaşıb duran elementi bir-birinə müqayisə eləməlidir ki, bilsin hansını sağa qoymalıdır, hansını sola qoymalıdır. Bu A və B-ni bizə verir ki, bizdən soruşur ki, mənə cavab ver görüm, bu A-nın B-nin müqayisə eləyəndə hansını sağa qoyum, hansını sola qoyum. Və biz buna üç cürə cavab verə bilərik ki, hansını sağda olmalıdır, hansını solda olmalıdır. Bir, əgər A, B'yə bərabərdirsə, biz ona sıfır qaytarmalıyıq. Deyək ki, A, B'yə bərabərdir. Biz ona qaytarırıq. Sıfır. Deyəcəm. Sadəcə olaraq, bu komparator funksiyasından bizdən gözlədiyi dəyərdir. Deyir, ya mənə sıfır qaytar, ya mənfi ədəd qaytar, ya müsbət ədəd qaytar. Biz əgər buna sıfır qaytarsaq, biz bu sort funksiyasına demiş oluruq ki, müqayisə elədiyin iki dənə element bir-birinə bərabərdir. Əgər buna mənfi ədəd qaytarsaq, sağ olsun, mənfi 1, mənfi 5, mənfi neçə, nəsəsi qaytara bilərsiniz, əsasən mənfi ədəd olsun. Mənfi ədəd qaytarsaq, o deməkdir ki, A, B-dən kiçikdir. Gəlin belə deyim burada. Yazıram ki, ədəd kimi müqayisə edəndə. Yazıram ki, A əgər B-dən kiçikdirsə, onda mənfi ədəd qaytar. Mənfi ədəd qaytar. Bunu belə yazaq, qısa olsun. Yəni, A, B-yə bərabərdirsə 1, A, B-dən kiçikdirsə 0, qalan hansı halda alır? Böyük olma halda alır. İstəyirsə, yaxşı onu da yazaq. A, B-dən böyükdirsə, deyirik ki, buna müsbət ədəd qaytar. Okay? İndi düz müqayisə edir. Mən görə, mən buna dedim ki, ədəd kimi bunları müqayisə elə, yəni string yazıda çevirmə, ədəd kimi müqayisə elə. AB-dən kiçikdirsə mənfi 1 deyirəm, yəni ki, AB-dən kiçikdir. AB-dən böyükdirsə 1 qaytarıram, yəni ki, AB-dən böyükdür. Əks halda 0 qaytarıram, yəni ki, bunlar bir-birinə bərabərdirlər. Və bu da düzgün şəkildə müqayisə edir. Onu return edirsən, sonsuz da else yazmağa heç fərq etməz. Onlar da, hə. If, else, if, else, if. Amma birinci yerində isə indi gəlin belə bir şey deyək. Yaxşı dedin onu. Sağ ol. İndi gəlin belə bir şey deyək. A, B-dən kiçikdirsə müsbət ədəd qaytarıram. Əks halda mənfi ədəd qaytarıram. İndi nə edir? Tərsinə düzür. Çünki mən deyirəm ki,
bundan böyük olanda buna kiçik kimi bax, bundan kiçik olanda buna böyük kimi bax, belə deyirəm. Və o tərsində sort eləmiş olurum. Və çox yerdə siz bunu görmüş olarsınız ki, əgər məşğul olmuşsunuzsə JavaScript ilə əvvəllər, bunu sadəcə belə yazırlar. A çıxaq B. A, B-dən böyükdürsə, onsuz da mənə müsbət ədəd qayıdacaq. A, B-yə bərabərdirsə, 0 qayıdacaq. A, B-dən kiçikdirsə, mənə fərq qayıdacaq. Belə. Tərsində də sort eləmək istəyəcək, onsuz da B çıxaq A yazırlar. Bulur, haradan gəlir, haradan. B çıxaq A yazırlar. Bunda da tərsindən qayıdır. Və bunu daha qısa arrow funksiyonuna yazırlar. Arrow funksiyonuna girik. Burada arada arrow funksiyonuna ait bir şey deyəcəm. Keçən dəfə deməmişdim. Əgər arrow funksiyonunda return elədiyiniz şey elə bizə səhvdirsə, başqa kod yazmamışsınızsa da, elə bir dənə bunu return eləyəcəksinizsə, onda bu return keyword-ün yazmağa ehtiyac yoxdur. Ha, bu return yazmışam burada. Bunu yazmağa ehtiyac yoxdur. Arrow funksiyonu elə bir syntax verir ki, onsuz da sən B çıxacağını return eləyəcəksin, başqa heç nə return eləməyəcəksin. Onda bax, bu quyruğun mötəcələrdə sil. Qurğum ötərdən sildim. Return keyword-ündə sildim. Bəcə bunu qaldım. Bu, biraz yaxınlaşdırım. Arrow function-un qısa sintaksidir. Əgər bir sətirlik bir şey varsa və onu return eləyəcəksənsə, onda heç bu qurğum ötərdən də yazma, return keyword-ün də yazma. Beləcə B çıxaq A yazsan, bu bilir ki, bunu return eləyəz. Qısa yazma olur. Gəlin bura bir dənə ona aid nümunə yazın. Misal üçün, bura yazaq square, square eləyir. X-i götürüb bu x kvadratını qaytara bilərdim. Bu arrow function. Okay. Bu hissəni bayaq demək yadına çıxmışdı. Ona görə də dedim. Amma önce fərqli bir şeylər görəcəksənsə, deyək burada console log eləyib, sonra return eləyirsənsə, özə bu quyruqlu mötəzəni işlətməlisən. Arrow function içerisinde if else plan yazmak isteyen ama şey diyeceği ya o iş verirse böyle o boş yanıklı olan ha ternary operation comparison. Ha ha belə və əgər arrow function bir dənə parametri varsa onun mötərizə içində yazmasız da olar yazsız da olar ha, burada iki dənə parametri var ona görə mötərizə içində yazmışam burada bunu bu cür yaza bilərəm. Okay. Belə də yaza bilərəm. Onsuz da yaza bilərəm. S, bu S-qa nə eləyəcək bizdə? Mənə 144 qatır. S-qa nə eləyir? X-i parametri kimi götürür. X-i kvadratını qatır. Belə. Sortu başa düşdük. Sortu aid bir dənə burada nümunə yazaq. Gəlin belə şey eləyək də burada. People-u sort eləyək. Okay. People'u sort eləyək. Sort eləyəndə A, B. People nəyinə görə sort eləyə bilərik? Person bizim əvvəl baş hərflərinə görə mübahisə eləyə bilərik. Gəlin bunlara yaşda əlavə eləyək. Yaş əlavə eləmək. Yaş əlavə eləyək. 21. 21. 21. Gəlin qoç əlini biraz bozandaq. Belə. İndi sort eləmək istəsəm, people-u yaşına görə sort eləmək istəsəm, necə yazmalıyam? A-nın age-i çıx B-nin age-i. Yaşa görə müqayisə edirəndə obyektin özünü müqayisə edə bilmərəm. İndi people-nə olacaq axırda? Qoç əli getdi axıra çıxdı, çünki bunun yaşı ən böyükdür. Qalanlar da əvvəldə qaldı. Bunlar arasında üçü bir-birinə bərabərdir. Ona görə əvvəlki şeyi saxlayırlar. Bir də sort bir şey. Kesin dəfə in place algoritmi dedikdə, in place yadınızda. In place splice nə inirdi? Ya da push. Dəyişir. Üstündə olduğu dəmin o data strukturu hər rey nədirsə onu dəyişdirir in place. Sort da in place-dir. Yəni təzə array-də qaytarır geri, amma bu orijinal array-i dəyişdirir. Və JavaScript-dəki sort alqoritmi stable sort-dur.
Stable sort algoritm. Stable sort ne demekti? Bak, Ravi, Nurane, Ülviye vardı. Bunlar birbirinin ardındadır değil ha? Bunlar sort olunandan sonra da özlerine o birbirine nəzər alan ardıcılıqlara onu koruyup saxlayırlar. Üçün de yaşı 21'dir. Üçün de şeyi saxlayır. Ama unstable sort o demektir ki bunlar sort olunandan sonra Ülviye gəlib Ravi'nin yerine çıxar, bunun yerine çıxar. Baxmayaraq ki yaşları yenidir. Onları yerini dəyişmək ihtiyacı yoxdur. JavaScript'in sortu stable sortu. Yəqin ki, digər programlaşdırma dillərində də elədir. Çünki unstable o qədər də şey deyil. Məsləhətli deyil. Hərflərə görə sort eləmək istəsək, baş hərflərə görə belə bir şey eləyə bilərik. Nə eləyə bilərik? Gəlin birinci stringə baxaq. Ravi. Bunun birinci karakterini. Ravi string aslında array'dir. Array'dan array oxşayan bir şeydir. Belə deyim. Burada sıfır yazsam array kimi bunun sıfırıncı birinci karakterlerine baxa bilərəm. Və əlavə olaraq şeyin özündə şey var. Metodu var. Sıfırıncı deyə bilərəm, birinci deyə bilərəm, ikinci deyə bilərəm, üçüncü deyə bilərəm. Yəni, üçüncü indeksdəki karakteri verir. Char at. Belə deyə bilərəm. Bir de bizdə var char code at. Char code at da bizdə ki bu ASCII table'daki şey verir. I hərfi neçədir? I hərfinin onluq sistemli kodu 105'dir. Bu da bizə 105 verir. Okay? Char code at. Əgər bir baş hərfinə görə müqayisə eləmək istəsəz, char code at'i götürün, yenə burada çıxaqla müqayisə edin. Burada yaza bilərsən ki, misal üçün a nöqtə name char code at 0 birinci harfi götürmək istəyirik də çıxaq b nöqtə name char code at 0. Onda əlifba sırasına görə düzmüş olursun. Yoxlayaq görək necə işləyir. Fibla baxsaq N hərfi birincidir. Q. Bir dənə qoçəli ilə Nurani yerində işte. Qalanları düzüldür. Yoxsa dəyişmələ dəyişdilər. Hə, dəyişdilər. Necə? Stringin lengthi olur. Uzunluğuna görə olar. Belə. One of the name length çıxaq. Və yazsam nə olacaq? Kimin adı uzundursa bu axırda olacaq. Deyəsən, tam baxın. Ravin adı qısaydan öncə əvvəldə. Yəni necə istəsiniz, o şey məntiq ücretsizlədir. Bu comparator funksiyası ona görədir. Buna comparator funksiyası ya da compare function deyirlər. Müqayisə eləmək üçün. Hətta bir neçə şeyə görə müqayisə eləyə bilərsiniz. Misal üçün, birinci yaşı yoxlaya bilərsiniz, sonra yaşı olduysa ən axırda şeyə görə müqayisə eləyə bilərsiniz. Nə bilim, adına görə. Belə. Sonra sort metodundan çox danışdıq. Sortdan sonra bizdə var map metodu, map metodu. İndi burada baxacağımız map, filter, find, sum, every, reduce. Bu metodlar original array dəyişmədən həmişə təzə array qaytarırlar. Yəni in place deyilir. Map, filter, find, sum, every, reduce. Ondan sonra. Original array dəymirlər, əvəzinə təzə array qaytarırlar geri. Yəni baxaq görək bunlarda nə var. Yəni bu people array-ni buradan götürək. Bunu map eləyək. Map də eyni cür for each kimi və burada bir dənə callback funksiyası götürür. Yəni bunu arrow function yazaq. Birincisi elementdir, ikincisi indeksdir, üçüncüsü array-dir. Bayaq kimi for each-ni necə edəcək. Sadəcə olaraq map-in içindəki callback funksiyası həmişə geri nəsə qaytarmalıdır. Məsəl üçün bura yazaq return element.name. People-ın hamısının name-in mətləb. Map, belə deyik, array-i bu funksiyaya görə array-i transform edir. Və
geriyə təzərrüyü qaytarır. Bax, ben people'a baxsaq, people'a iş olmuyor, people yerində. İndi burada nə demişəm mən? Bax, map for is kimi hər elementin üzərindən keçir və onda mən deyirəm ki, bu elementi belə də təhsil name-im qaytar. Return name. Mənə nə qaytardı? Birincinin name-i, ikincinin name-i, üçüncünün name-i, dördüncünün name-i. Bir original array ilə eyni uzunluqda başqa bir array qaytarır. Sadəcə onu burada dediyim kimi transform edə bilir. Misal üçün, burada 2, 4, 6 deyə bir şey yaza bilərəm. Buna da verə bilərəm ki, neynəsin? Bunu kvadrata yüksətsin, versin. Bu return eləm. Return yazmalı ilə bilir. Return yazmasaq, hamısı undefined olacaq. Gəl bir dənə return yazmayalım. Bunların yerini dəyişməyəm. Birinci də həmişə element olur, ikinci parametri indeks olur, üçüncü array olur. For each-də necə idisə? Adını dəyişmək. Adın hə olur. Adın nə single, adın sizə person bu. Bu funksiyada funksiyanın parametrinin adını həmişə dəyişə bilərsiniz. Mən biz kimlər kopyalıyorlar? Onda ona fransızca dəyişməsən, başqa bir istifadəsi mümkün edilməkdə mələdə. Tam olaraq baxır nə edirsən? Baxır nə iş görürsən? Asılı da ondan. Dalsın, mən əgər burada da map elədim people-u. Yəni, burada elə elementin özünü qaytarsan, bu kopyalamaq sayılmır, elə. Yəni, amma bu kopyalamaq sayılır. Hər bir elementi kopyalayıram. Hər bir elementi kopyalayıram. Hər elementi kopyalayıram, təzəsini yaradır. Bu kopyalamaq. Amma eləcə özünü return edəsən, təzə array olur. İçində yenə həmin obyektlər olur. Həmin obyekt dediyim, yaddaşda eyni obyektdir də o. Birinci ravi ilə bundakı ravi eyni obyektdir. Bayaq burada göstərdiyim şey. Buradakı ravi ilə buradakı ravi eyni şey. Bunu klon edə bilərəm. Nəsə başına başqa oyunlar aça bilərəm. Və ən əsası odur ki, mən burada nəsə mütləq bu məhvin içindəki bu funksiya varam. Bunun içində həmişə mütləq nəsə return eləməliyəm. Return eləmə, funksiyadan return eləməmək nə deməkdir? Return undefined. Belə. Return undefined. Return yazmamışsansa return undefined demək. Ha, bu da bu array-in hər bir elementin üstündən gedir. Mənə təzə array qaytarır axırda. Hər elementə də bu funksiyanı tətbiq edir. Elədir ki, x-i götürür, undefined qaytarır. Undefined. O birisini götürdü, undefined qaytardı. O birisini də götürdü, undefined qaytardı. Mən buna deyə bilərəm ki, null qaytar. Null qaytar deyə bilərəm. Mənə 3 dənə null qaytar. Mən deyə bilərəm ki, x-i vur 2-yə qaytar. Mənə x-i 2-yə vurub qaytarır. Və ən əsasının onu yerdə saxlayın, original array-ə dəymir heç vaxt. Sadəcə olaraq onun üstündən dəyməli taparır, bizə təzə array verir. Null. Belə deyim, undefined dəyər verməsək də işlənir. Misal üçün, hər hansı dəyişən yaradırsan, ona qiymət verməsin, sən undefined də. Amma null gələk özünün nəsə dəyəri verəsən. Misal üçün, person bərabər null yazsın. Başqa cür null olmur obyekt. Bir fərq odur. Başqa, null belə deyək də, null obyektin yoxluğunu bildirir çox vaxtı. Hər hansı bir obyekt yoxdursa, amma obyekti yox eləməzsən, sən null yazırsan qabağına. Gedir, garbage collect olunur, çıxır gedir. Undefined-da nə bilim, demək olar ki, prost dəyərin yoxluğunu bildirir. Belə demək olar. Belə, məhvi başa düşdürüz. Okey, sadəcə transform edir. Necə? Məhva heç sualınız? Necə? For each funksiyasının içində yaxşı suallar verirsən. For each-in içində işinə return eləməyə ehtiyac yoxdur. Mən buradan sizə return eləsəm, for each ona işləyəm. For each nəyədir? Bir dəqiqə buna baxaq. For each person name-i indeksi console-da verir. Və name-i indeksi array-i console-da verir. For each-in içində return elədiyin, nəsə elədiyin, heç bir fərqi yoxdur. For each adı for loop kimi aparır özün. For loop-un içində neymişsən, belə. Amma map, həmşə geri nəsə qaytarır.
bu array götürür, bunun üzerində əməliyyatları eləyir. Yəni bu funksiya nə demişiksə, onu o hər bir elementə tətbiq edir o funksiyanı və geriyə təzə array qaytarır. So. Gəlin bu nümunələri burada yazaq. Bu map oldu. Sonra bizdə var idi yuxarıda people map. Undefined qaytarırdı. Sonra bizdə var idi kvadratını qaytarırdı. Sonra bu var idi. Bu da adlar qaytarırdı. Demek bunlar həmişə map həmişə geri dediyi array qaytarır. Bunun çox vaxtı hansısa bir başqa array mənimsədirik. Misal üçün name of people. Name of people nə olur? Həmin insanların adları. Əvvəlki people array-də olduğu kimi qalır. People array-ni demir. Biz onu transform edirik, çevirik başqa formaya saxlayırıq. Map-dən bu qədər. Map-dən sualınız yoxdursa keçirik hara? Filtrə. Keçdik filtrə. Filtr nədir? Filtrdə map kimi hər hansı bir funksiyaya götürür. Original array-ə dəymir. Geriyə yeni bir array qaytarır. Və ona verdiyimiz funksiyaya görə array-i filtr edir. Yəni, yoxlayır hansı olsun, axırıncı array-in içində hansı olmasın. Misal üçün, burada yazıram mənfi 1, mənfi 2, 2-dən başlayır. Mənfi 2, mənfi 1, 0, 1, 2. Bunlar. Bunları istəyirəm, 0-dan böyük olanları götürəm. Burada yazıram nokta filter. Nokta filter. Filter bir dənə funksiyaya götürür. Həmin funksiyaya, parametr üçün bir dənə funksiyaya götürür. Həmin funksiyaya ya true qaytarmalıdır, ya false qaytarmalıdır. Başqa heç nə qaytara bilməz. Ya true, ya false. True, false məsələsi var, elə bir şeylə qaytara bilərsiniz, o sizdə məsələdir. Belə funksiyalara, deyəsən bu riyaziyyatdan gələn bir termindir, predicate function deyilər. Predicate, o deməkdir ki, ya true qaytar, ya false. Boolean qaytaran funksiyalara predicate deyil. Gəlin, burada bir funksiya yazaq. Filtrdə bayaqkılar kimi elementi götürür, indeksini götürür, array-i götürür. Yazın mən bunu. Elədir. Buraya yazaq, nam misal üçün. İndi burada yazsam ki, əgər nam böyükdür sıfırdan, mənə sıfırdan böyük olanları qaytaracaq. Bu nəyin yeri? Bu funksiyanı götürür, bu funksiyanı. Birinci, bunun üstündə yoxlayır. Sıfırdan böyükdür, yox. Deməli, bu axırıncı array-də olmayacaq. Bizim result kimi qaytaracağımız bir array-də bu olmayacaq. Bu da olmayacaq, bu da olmayacaq, bir dənə bununla bu olacaq. Bu funksiyanı, bu funksiyanı hər bir elementi bu funksiya ilə test edir. Əgər hər hansı bir element bunu ödəsə, bizim return olunan array-imizdə bu həmin elementlər olur. Belə. Və istədiyimiz şeyləri də yaza bilərik. Yeni array yaradır, bəli. Gəlin bir dənə bunu kopyalayım, atım bura. Buraya yazaq əmək. Buraya yazaq filter. Belə. Və bu yeni array qaytardır. Misal üçün, əgər mən people nə yazaq? Bura bir dənə adam əlavə edək. 2018 yaşdan aşağıdır. Yaxşı, 20 yaşdan aşağı olanlar. Neçə? 18. Adın? Murat. Belə. İndi buraya yazırıq ki, grown ups. Hangi böyümüşlər. Buraya yazırıq, people-u filter edirik. Filter. Bura nə yazırıq? Funksiyanın içində. Arrow function-da yaza bilərəm, anonym function-da yaza bilərəm. Bunu özünüz necə istəyirsiniz elə. Mən adi funksiyaları xoşlayıram. Ola bilər siz arrow function xoşlayırsınız. Buraya yazıq person. Person nəyə görə filter edirik? Əgər, misal üçün, person-un age-i böyükdürsə 20-dən. 18 deyə bilər. Yaxşı 18. Burada grown up-sa baxsaq, burada 4 nəfər var. Şey burada yoxdur. Murad burada yoxdur. Okey. Bu cür filtr eləyə bilər. Bu, orijinal array-ə dəymir. Təzə array qaytarır. Amma yenə də
Bu həmin array-in deep klonu deyil. Şey, bunu yazmayacağız. Not a deep. Çünki həmin oradakı obyektlərdir. Array-in bayaqki array-in içində olan obyektlərdir. Onu kopyalamamışıq ki. Ona görə bu deep klon yaratmır. Yani bu grown-ups'ın içinde kimse yaşını değişsez gelip orada da değişecek. Bu düzdür. Fərqli array'dir. Slice necə başqa array yaradırdı. Ama içindeki obyektleri kopyalamırdı. Bu da onun kimi. Fərqli array yaradır ama içindeki obyektler indi. Ona göre eğer filtre eləmək istediğiniz array'in içindekiler primitivdirsə və ya referensdirsə buna dikkat etmək lazımdır. Ne eləmək istəyirsiniz? Yani filtre bu kadar sadə. Filtre necə istəsəz işlədə bilərsiniz. İstədiyiniz cür şərt qoya bilərsiniz. Kiçik olsun, böyük olsun. Misal üçün, gəlin belə bir şey eləyək. Google.com Hasan Kovaz NASA.SQL text.ru bir de ki ne bileyim ne kovaz ne kovaz burada filtre edebilirim ki ancak axır azdan kurtaran şeyleri bana versin. Yazıq bura local domains bura yazıq domains domenlerdir bunlar. Local domenleri götürmek istəyirəmsə bir dana string'in bir dana şeyini göstereceğim size. Lazım olar bu. String'in üzerinde start space bir de end space diye bir metodu var. Buna desem start space G harfinden başlayır, türü qaytarır. Bundan başlayır, türü qaytarır. Ama bundan başlamır axı. Google'dan başlayır da G harfi var. Start space bu. Bir de eyni cür end space metodu var. End space. Start with end with ya true qaytarır ya false qaytarır. Bizə lazım olan funksiyadır. Filtre işletmək istəyirsən. Burada nə yaza bilərəm? Yaza bilərəm azla qurtarırmı? Yox. Komla qurtarırmı? Düz. Ya true qaytarır ya false. İndi burada filterin içində eyni şey işlədə bilərəm. Domains. Filter. Buraya yazırıq. Domain. Sizin xətrinizə daha da qısa yazın bunu. Domain. Ends. With. Az. Hatta nokta az da yazabiliriz. Yazabilirsiniz. Bizde lokal şeyler ne olur? Lokal domains, Hasan Govaz, Egovaz. Yani isterseniz lokal olmayanlar isterseniz qabanını da qoyursunuz. False olur. Qalanlarını getirirsiniz. Non local domains olmayanlar. Necə istəsiniz? Onu göstermek istedim ki, şart koymak tamamıyla sizden asılıdır. Belə. Sonra bizdə nə qaldı? Filter, find. İndi gələk find metoduna. Find metodu filterdən demək olar ki, eynidir. Sadəcə olaraq ilk tapdığını bizə qaytarır. Gəlin people array-nin içindən, gəlin belə bir şey eləyəm. Bu people array-nin içindən filter edirəm. Burada adı ravi olan adamı mən istəyirəm də özümdə saxlayacağım artısı. Person.name beraber ise ravi. Bunu saxlayacağım özümdə. Filter edirəm array-i. Bunun içindən adı ravi olan bir nəfər var. Bu da mənə qayıdır. Find bunun üçündür ki, find həmin obyekti tapır, mənə obyekt kimi verir. Filter denilir, bax, filter array qaytarır. Elə. Ama find şey qaytdı. Find bir dənə elementi qaytarır. Yani obyekt isə obyektdir, number isə number-dir. Array içində nə varsa bu şərt ödəyin, onu qaytarır. Və find ən birincisini qaytarır. Əgər array içində iki dənə element olsa, hansı ki onların ikisinin də adı ravidir. Gəl bura baxaq, ravi. Bu birisinin də adı, bu birisinin də 39 yaşı vardı bu qocanın. Filtre eləsək nə olacaq? Burada ravi olan adamları tapsaq. İki dənə ravi var da bizdə. Biri 39 yaşı var, biri 21 yaşı var. Ama find birinci gördüğü ravini bize qaytarır. Okay? İkinciye bakmıyor. Birinci gördüğü nezi qaytarabilirsin? Funksiyanın içinde yazırsınız return. Funksiyonun ondan sonraki şeylere bakmıyor. Ya loop yazmışsa yazırsınız break. Loop'un sonrakilerine bakmıyorsun. Böyle bir şey.
belə find ilə filter oxşardır. Find sadəcə şeyi tapır. Elementi tapır, qaytarır. Əgər tapmasa, burada deyək ki, Elturan adında adam axtarırıq. Elturan yoxdur, bizə onu da find qaytaracaq. Arxadan irəli reverse eləmək olar, sonra şey eləmək olar. Ama find right deyə bir şey var, görünürlə, JavaScript. Find'ın elə bir şey versiyası yoxdur. Okay. Gel find'ı burada yazaq, bunu bura kopyalayaq. Find return. Buraya yazaq find. Find and find index. Demek belə. Və bu da bayaqçı kimi, yəni bu person adı Elturan olan ya da Ravi olan kimisə o obyektin referensini bizə qaytarır. Yəni ki, bu tapdığımız adamı nəyinsə dəyişəndə ehtiyatlı olmaq lazım. Obyekt nədir son məni qaytarırdı, obyekt yeni də orada dəyişsəm, o da dəyişir. Referens tiplərindən biraz ehtiyatlı olmaq lazımdır. Belə, eyni cür find'ın eyni qardaşı var. Bunun da adı find index'dir. Index of yadınızda. Tap elementi indeksini tapsa indeksini verirdi. Tapmasa mənfi 1 verirdi. Eyni şey bu. Elturan yoxdur, mənfi 1 qaytarır. Amma Ravi tapır. Ravini birinci yerdə tapır. Onun indeksini qaytarır. Belə. Find indeksi de bundan eyni şeydir. Tapmasa mənfi 1 qaytarır. İndeks of ki. Neza? Məsələn, Ravi'nin içində olmalı mənlazımdır siyahıda. Onda filter eləyə bilərsən. Denən, hə. Filter elədin, burada da axıda bir dənə bəyərin rengisini tapırsan. Olur ki. Əriyə qaytar axı. Qaytardıq əriyin rengisinə baxa bilərsən. Tapıb silmək. Elə bir metod var mı onu soruşursan? Yox. Hə, tapdın, sildin, sonra birisini tapıb sayasan. Elə. Hə, eləmək olam. Birinci ravini tapdın. Tapdın, onu silirsən oradan. Sonra yenə axtarırsan, birini də tapdın, onu da silirsən. Biraz hızlı bir məsələdir, amma. Hə, function-da substring deyirsən, hə, də üstə deyirsən. Hə, belə. Belə find, find index bunlar asandır. Daha asandları sum və every. Sum, cəmi sum yox, belə sum, soma. Demək, sum and every-yə baxaq. Buraya yazaq, sum and every, sum and every. Demək, indi baxaq görək ki, bəs bir nəfər daha veriyək. Şey, hanım, burası mənim oğlu var. Orada da. Zabar idi, eləsən. Neçə yaşım var? 14. 14. Gəlin, bura Zabar da var edək. Onun da yaşı olsun, 14. İndi biz 18 yaşdan, baxmaq istəyirik ki, bizim adamların üçün 18 yaşdan aşağı kimsə var mı? Onun üçün sum metodundan istifadə edə bilərik. İndi people-a baxsaq, people, sum, bu da filter kimidir. Bu da predicate götürür. Ya true, ya false qaytarmalı. Buna da bir dənə funksiya versək. Misal üçün yazaq person. Return. Person nokta age. Seed isə 18. Səhvən yenilədim mən. Dəqiq, people-a baxın. 18 yaşdan Sabar 14 düzdür də. Nəyəsə səhv elədim mən? Hə, səhvən yeniləmişdim. Hə, indi baxmaq istəyirəm ki, 18 yaşdan kiçik olan ən azı bir nəfər belə varmı qrupda? Sam o deməkdir. Sam yəni ki, bunların hər hansı biri bu şərti ödəyirsə, sam turu qaytaracaq geri. Və bunun əksi olaraq, əksi yox, biraz başqa versiyası.
Bura yazaq ki, is any of people is less than. Məsələ cümləni sonra özünü düzəldərsin. Someone deyir ki, ən azı bir nəfər belə, bir element belə bu şərti ödəsə, onda true qaytaracaq nəticə. Some bir dənə nəticə qaytarır da. Filter də map-dir, bunlar array qaytarır. Find bir dənə şey qaytarır. Some-la average-də bir dənə şey qaytarır. Yatır. Deməli, some-la every-də hamısını yoxlayır. Hər bir, bu array-in içində olan hər bir kəs bunu qarşılayır mı bu şərti? Qarşılayırsa true qaytarır. Amma bu cavablar olduğuna görə, yox cavablar yox, cavablardan yuxarı adamlar olduğuna görə bir dənə cavab vardı 14 yaşında, qalan hamı 18-dən yuxarıdır. Gəlin belə eləyək də bunu. Gəlin belə eləyək. Buna evr eləyək. Baxa görə hamı 18 yaşdan yuxarıdır şeydə. Baxa görə hamı 18 yaşdan yuxarıdır, yox. Çünki burada kim var 18 yaşı bozan? Bir, bu var, bir də ki bu. 18-də 18 yaşdan yuxarı deyil ki, 18-də. İndi evriyə baxsaq, yenilədim mən səhifəni. Hə, düz deyirsən. Doğru söylərsən. İndi true verir. Çünki hər bir şəxs 18 yaşdan yuxarıdır burada. Burada başqa adam yoxdur. Amma bunları öcə bu cavablarla murad əlavə edəsək. Murad 18-də 18-dən yuxarı deyil, Cabbar ümumiyyətlə 18-ə çatmır. Ona görə burada evri false qaytaracaq. Elə, sonla evri sadədir məncə. Hə, kimi tapıb onu qaytarsın. Yox. Onun üçün ya özün şey eləməlisən, adı qorluqla, ya filtrla tapıb şey eləyə bilərsən. Bu prosto şey bilmək üçün də var yoxsa yox. Bu sanla evri onun üçün yox deriz ki, belə bir şey var yoxsa yoxdur. Şərt edəm yoxlamaq üçün. Sən dediyin ya find ola bilər, ya nə filtr ola bilər, hansı istəsən işlədə bilərsən. Demək, ən axırıncı və ən maraqlısı qaldı radius. 16 radius. Deməli, radiusa baxıram. Radius nə edir? Radius. Radius verdiyimiz funksiyaya və ilkin dəyərə görə, initial value-a görə array-i reduce edir, yəni array-i azaldır. Azaldır, hər hansı bir dəyəri gətirib çıxarır. Məsəl üçün, mən burada gəb eləyək. Bunu yenə people-un üstündə eləyək. Bura yazıram sum of ages. Bütün yaşlarını cəmi tapmasın. Burada yazırıq people.reduce. Reduce da sumla evri kimi bir dənə şey qaytar, array qaytarmır. Yəni, deyə bilərik ki, obyekt qaytar, deyə bilərik, ədəd qaytar, biz nə, şərt necə yazsa olur. Deməli, reduce nə edir? Reduce bir dənə parametr, bir dənə funksiya götürür parametr kimi və bir dənə də initial value götürür. Initial value. Initial value-yə gəl... Bunu? Yaxşı. Sonra belə yazıb. Birinci parametr funksiyadır, ikinci parametr initial value. Initial value-dur, bu da bayaqçı kimi callback funksiyasıdır. Amma bu callback funksiyası digərlərindən biraz fərqlənir. Bu iki dənə parametr götürür. İki dənə yox, daha doğrusu dörd dənə götürür, amma bizə ikisi lazımdır. İndeksdən array-in özü olsa hamısında olur da, bax, deyək. Bizdə burada indeks var idi, array-in özü var idi. Bu həmişə olacaq, hamısında var. Mənə ehtiyac yoxdur, bu da demək. Birinci parametrə biz deyirik accumulator. İkinci parametrə deyirik current element.
Current element yani hazır loop elədiyimiz elementdir. Accumulator da accumulatordur. Hazırki şeyləri özündə saxlayır. Əvvəlki şeyləri özündə saxlayır. İndi gəlin belə bir şey deyək. Return edirəm bunun içində. Accumulator plus current. Və bu mənə verəcək bütün current yox daha doğrusu. Yəni current.age. People'dir də bunlar hamısı obyektdə. Onların adları. Current person yazıq buna. Current person.age. Demək, akkumulatorun birinci dəyəri olur bu initial value. Gəlin burada bunun şeyini yazıq. Akkumulator birinci sıfırdır. Current person da heç nədir, undefined. Loop'a başlamamışdır. İndi ən birinci iterationda, akkumulatorun üstünə hazırki personun age-ini gəlirik. Hazırki personun kimdir burada? Murad. Buna yazaq, current person Murad. Akkumulator birinci sıfır idi, çünki burada initial value sıfır imiş. Sıfırdan başladı. Murad'ın yaşının üstünə gəldiyi oldu 18. Okay. Akkumulator oldu 18. Növbəti iterationda həmin akkumulatorun qiyməti olacaq 18. Üçüncüdə olan da bu kimdir? Gəl bunu kopyalayıb onu saxlayıb halda yuxarı gedir. İkinci kimdir burada? İkinci gəldi Qoçəli. Qoçəli. Qoçəlinin də yaşı 24 idi. 18-in də üstünə 24 gəldik. Plus yazın hesablamağa artıq yoxdur. Okay. Belə. Akkumulator oldu indi 18 plus 24. Okay, çünki burada, burada yazdığıma görə oldu. Çünki akkumulatorun üstünə adamın yaşın gəlir. Başqa bir şey də gəlir bilərəm, onda elə olmaz. Sonra növbəti iterationda olur. Akkumulator 18 plus 24 plus 21 və s. Okay. Bunda və s. Bu olur belə. Yəni, ən axırda da bu akkumulatorun dəyəri nə olsa ən axırda bunu return eləyəcək bura bu. Burada yazaq, return akkumulator. Toplayacaq, toplayacaq. Buradan nə yazmışsa, axırda bizə qaytaracaq. Ən şey olan adam. Azaldır dərsinə. Array-in içində bax, birincinin götürdüyü, onun deyək, yaşının saxladı akkumulator. Okay. Yaşının sıfırın üstünə gəldi, saxladı. Sonrakini götürdük. Təbii ki, burada çıxma azad da yaza bilərik, vurma da yaza bilərik. Özümüzdən asılıdır. İkincini də götürdü, onu da saxladı onun üstündə. Getdikcə azaldı da, hamısını bir dənə dəyişənə doğru şey edir. Okay. Hə. Digərlərini, hə. Bayaqçılar kimdir bu? Original arayə işinə eləm. Sadəcə oraq onun üstündə əməliyyat yaparır. Gəlin, indi baxaq görək, burada bizim... Hə, sum of age. Hə, ad olsa, hə, sən deyən kimi. Bura name yazsaq. Name yazsaq, name string daxı. Bu sıfırı götürüb o name-in qabanı qoyacaq, sonra davamında elə gedəcək. Sum of age yazsaq bura. Sıfır, Cabbar, Murad, Ravi, Muranə. Sıfırın yerinə boş string yazsam, bu, hansı ki burada daha çox mənafə edir, boş string yazmaq. Adları yanına yazmaq istəyirsə, belə. Misal üçün, burada mən şey, nəyə yaza bilərəm? Max is. Kimin yaşı ən çoxdur? Ki bunu... deyək ki, max funksiyam var. Bu ancaq 2 dənə şeyin maxını tapa bilir. Də ancaq 2 dənə. Normalda JavaScript-də 2 dənədən çox olur, amma deyək ki, 2 dənə. Gəl burada return eləyək nəyi? Max. Deməli, akkumulator plus current personal age. Max age. Okay. Birinci dəyər nə dənə verək bunun? Hər şeydən kiçik olan bir şey. Sıfır da versiyə verdim. Onu istəyir kimi sıfır yaşayın. Hamınızı yaşı sıfırdan böyük olacaq. Neyse. İndi max age versəm. Max age. Max age 39-dur bizdə. Ən çox yaşı olan kim idi burada? Bu 39 Ravinin obrisi versiyası. Başqa kəlamətdə.
Gelin de bunu yazar birbiri. Burada birinci ne olur? Akkumülatör sıfırdı. Current person undefined. İkinci de ne oldu? Akkumülatör oldu ya sıfır. Cebeliyiz. Buradan da başverdim. Birinci sıfırdı bu. İnşallah. Akkumülatör sıfır. Current person undefined. Çünkü loop'a başlamamıştı. Bilmiyorum. Loop'a başladık. Akkumülatörü yazırıq ki bu return elədiyimiz akkumülatörün növbəti dəyəridir də. Buraya yazırıq ki bu nəyin maksidir? Ya əvvəlkinin ya bunun sıfırla bunun yaşının maksidir. Ki bunların şey eləyəcək 18-də bərabər 18. Bunun yaşı kimdir bu? İndi bundan sonraki kimdir? Bundan sonraki gəldi Boçəli. Boçəlində 24 yaşı. İndi burada nə edəcəyik? Əvvəlki 18 idi elə. 18 ilə 24-ü maksimum tapacağıq. Bundan bununla maksimum 24-dür. Belə-belə davam eləyəcək. Axırda da yaşdan böyük olan kimdirsə o çıxacaq. 39 olan budur. 14 də bundan kiçik tanısız. 39 ilə 14 yanaşı gələndə 39 böyük olacaq. 14 bundan kiçik olacaq. Belə şey eləmək olar. Ən çox kimi yaxşı var burada bu cür. Belə. Radius da biraz ağırdır. Bugünkü mövzulardan məncə çətin. Çətini bir dənə radius da bir də ki closure. O birisilər sizin üçün 2 vur 2. Belə. Sualınız var? Yoruldunuz? 16:32. Yaxşı, 15 dəqiqədə danışım sonra gedərsiniz. sadəcə belə şeylər deyəcəm ki syntactic sugar deyirlər də işlətmək üçün. Birincisi, yəni for of loop deyə bir şey var JavaScript-də. For of loop. Misal üçün, adə array. For person of for of loop, adi for loop'dur. Sadece olarak yine for loop'dan önce indeksleri zadı yazırdık. İndi ihtiyacı yoxdur buna. Eğer bir for is için biraz başka verirseniz. For is kimidir? For in ile farkı nedir? For in keyler üzerinden iterat edilir. For of ama elementler üzerinden iterat edilir. Siz gəlin baxıq da no. Aha. Bunu for in eləsən ne olacak? Ne dəyişir eləsin ki? Ne eləsin? Ha, foreign loop'da undefined. Ha, name yoxdur. Yazaq ki foreign'də bax bu key, bu indeksdir. Ha? Foreign loop'da bax 0 1 2 3 4 5. Foreign loop keyləri göstərmişəm. Array-də keylər nədir? İndekslərdə 0-cı falan kəsdir, 1-ci falan kəsdir, 3-cü falan kəsdir. For of loop adi loop'dur. Adi loop sadece olarak daha belə qısa syntax. Bu da təzə syntaxdır. Bilmirəm, ECMAScript nəsə ilə gəlib, amma təzə. For of loop. Belədir. For of loop ancaq bunu indidən deyim. For loop ancaq iterable obyektlər üzərində işləyir. Iterable objects. Misal üçün, array iterable-dır. Iterable nə deməkdir? Yəni ki, onun üzərindən iterate eləyə bilirsin. Bəs özümüz iterator necə cəld edə bilərik? Onu gələn dərslərin birində göstərəcəm. Özümüzdə iterator cəhətmək. Belə. Sonra nə var burada? Rest və spread operatorlar. Bunlardan danışaq. Rest və spread operatorlardan. Bayaq. Bunun adını qoyuram. Bootsum. Bayaq yadınızda da argument. Bayaq dedik ki, array funksiyasının içərisində arguments keyword-ünü yaza bilmərik. Yadınızdadır. Arguments keyword nədir? Bütün argumentləri array kimi bizə verir. Ona əvəzinə biz array funksiyalarda bu 3 nöqtədən istifadə edə bilərik. 3 nöqtə sonra bu şeyə nəsə ad verə bilərəm. Nə bilim, parameters, nə bilim, arguments, nə ad istəsən verə bilərəm. Çox vaxt görəcəksiniz, buna args deyirlər, args. Bayaq bax bu şeydə elədiyim sam hardadır? Nə qədər şey yazmışam? Bunu
Bunu burada arkasına gelebilirim. İsterse arkası konsolda bir yer. Bu 90. Buna veririm 1, 2, 3, 4. Arguments is not defined. Ha, arguments ne var? Bu arkası olmalı. Burada da arkası olmalı. Ha, düzdür. Demek bu args, bu args bizdə bu argumentləri array idi. Bu funksiyaya nə qədər argument göndərirsiz? Bayaq argument deyə bir keyword var idi. Sadəcə olaraq bu arrow funksiyalarında bu cürdür. Üst nöqtə ilə yazırlar. Yenə array verir bizə bu cür. Ha, buna da deyirlər spread operator. Spread daha doğrusu rest parametres. Rest parametres. Bununla deyirlər rest parametres. Üst nöqtə şey. Resting grade. Resting olabilir. Yani rest, yani kalanları o cür manada. Ve bu üç nokta operatörünü, üç nokta operatörü farklı yerleri var. En birinci yeri, bak budur. Funksiyanın parametrelerini işletmek istedik. Başka bir yeri var. Misal üçün, bir array'i başka array'e kopyalayabiliriz. Misal üçün, buraya yazıq old nums 1, 2, 3, 4. Old nums bunu belə eləmək düzgün deyil dedik, çünki referensini kopyalayır. Əvəzində təzə array yarada bilərəm. Old nums-ı bura spread eləyə bilərəm. Bu dayazdır, bəli. Bunun içində çünki obyektlər olsa bunlar dayaz şey olacaq. Buna yazalım. Aha, shallow copy. Buna deyirlər. Necə? Splice-la bu halda heç bir fərqi yox. Prost təzə bir sintaksda. Köhnəni təzəyə kopyalamaq istəyirsənsə, bunu səhvləyirsən bunun içində. Ona görə spread deyirlər də səhvləyirsən. Bu oldu spread operators. Heç nə. Spread operators-ı obyektlərdə də işlətmək olur. Gəlin göstərim. Necə? Rest parametres budur. Eyni operator var, 3 nöqtə ikisində. Sadəcə funksiyalarda işlədəndə buna rest parametres deyirlər. Amma obyektlərdə və arreylərdə belə yaymaq üçün işlədəndə, kopyalamaq üçün buna deyirlər spread operator. Onun üçün burada da bir dənə şey yarada bilərəm. Animal name-i nəsə dogdur, surname-i də ki dog. İndi bunun kopyasını yaratmaq istəsəm, copy of animal. Bu da yeni obyekt yarada bilərəm. Bu obyektin içərisində bu animal-ı eləyə bilərəm. Və bu da shallow copy-dir. Çünki bunun içində başqa obyektlər olsa, misal üçün adres kimi bayaq ki, başqa obyekt olsa o kopyalanmayacaq. Bu shallow copy-dir. Rekord edirəm. Belə. Bu qədər. Əgər burada dəyişə bilərəm belə şeyi. Misal üçün, bax. Bu neyindir? Bu animal bu. Gəlin copy of animal-a baxaq. Copy of animal. Copy of animal bunu kopyaladı. Mən elə hallar ola bilər ki, təzə obyekt yaradıram da, bu delədir. Bunu kopyalayıram bunun şeylərini. Üstünə də bir dənə əlavə şey əlavə eləmək istəyirəm. Buna yazaq, age bərabərdir 21. No, belə bir şey yazsam. No, onu kopyaladım, spread elədim onun bütün şeylərini. Üstünə də əlavə bir dənə age yazdım. Hətta burada surname bərabər filankəs yazsam, o buradakını override edəcək. Gəlin, baxaq necə override edir. Copy of animal. Age-i təzə əlavə elədim. Name eyni qaldı, amma surname-i burada təzədən... Surname burada var, orada kim gətirmişəm bura? Üstündə təzədən bir də şey yazmışam da. Override eləmişəm bu surname-i. Bu əvvəlkin üstündən yazır təzədən. Onu yadda saxlam. Belə. Expression. Ola bilər. Rekordu görməmişəm seçəm. Belə, bilirəm, çox məlumat oldu. Buna görə gedin dəcəm.